Gününüz aydın olsun. Haftanın 3. iş gününde sabah nebzi komanda serverinizi salamlayır ekranlarınızın karşısına. Hoş geldiniz. Güzel rock parçası için ise küçük genç yoldaşlarımıza teşekkürümüzü bildiririk. Bugün ele onlardan bahsedeceğiz. Genç uşaq evinin sakinleri bizim bugünkü konaklarımızdır. Tabii ki rehberleri, terbiyeçileriyle birlikte konaklarımızı təqdim eləyək, kiçik dostlarımızla da söhbət eləyəcəyik. Amma maşallah kiçik dostlarımız çoxdur. Ümid edirəm ki onu müəllimələr təqdim eləyəcək deyə düşünürəm. Qonaqlarım İlhamə Qəribova, Gəncə Uşaq Evinin Uşaq Birliyinin rəhbəri. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Çox sağ olun. Raziyə Məlikova, Gəncə Uşaq Evinin tərbiyəçisi. Gününüz Sabahınız xeyir. aydın. Və Gülmira Əliyeva, Gəncə Uşaq Evinin tərbiyəçisi. Gənc Sabahınız. dostlarımızı gününüz aydın olsun. İrəliyən dəqiqələrdə təqdim eləyəcəksiniz. Necə Səhvar Ruhiyyə necədir? Çox yaxşı. Yaxşıdır. Təşəkkür edirik bu rəqs parçası üçün. Yəqin ki müəllimələrinin sözsüz ki dəstəyi və köməyi ilə bu iş ərsiyə gəlir. Təxmini belə bir rəqsi neçə müddətə hazırlayırsınız? Burada təxmini olaraq 2 ay ərzində 1-2 mahnı tam hazır şəkildə ərsiyə gəlir. Ancaq uşaqlarımızın talantı olduğuna görə daha qısa müddətdə də hazırladığımız rəqslər olur. Çox şükür. Həvəs mütləqdir deyə düşünürəm, elə deyilmi? Bəli, uşaqlarımız çox həvəsli, çox istedadlıdırlar. Rəqsdən əlavə, işte dərnək kimi yoxsa dərs kimi fəaliyyət bəli, göstərir? Bəli, dərnək kimi. Bizdə musiqi, rəsim, dərsi. Rəsim, gəlinci sənətin növləri və s. Bəli, və yalaxır. Bəli. Məşğul olurlar, elə deyilmi? Bəli, bəli. Gənc dostlarımızın tanıya-tanıya söhbət eləyək. Olar mı? O tərəflərdə mikrofon olmalıdır. Mikrofonumu sanın. Hə, orada. Elə sənin əlindədir mikrofon. Sən özün təqdim elə. Adın, soyadın. Adım Nurlandı, soyadım Haqverdi. Sən də rəqs eləyəcəksən. Elə deyə Nurlan. Sevirsən rəqs eləməyi? Bəli. Lap yaxşı. Sən də tanıya? Həsən Vilayət. Neçə yaşın var sənin Vilayət elə? 9. 9 yaşın var Vilayət. Sən də rəqsi ifa eləyəcəksən. Nurlan idi, hə? Nurlan bax sən orada deyir. İgidlər rəqsini. İgidlər rəqsini oynayacaqsan. Maşallah olsun. Bax sizin kimi igidlərə də elə bizim ümidimiz ki, gələcəyimiz parlaq olacaq. Digər yoldaşımıza ötürəkmi? Adım soyadım Murad. Murad. Əli. Sən də bir əbəd yoldaşlarına rəqs eləyəcəksən elə deyil. Sevirsən rəqs eləmək. Başqa nə ilə məşğul olursan? Bax, rəqsdən əlavə rəsim, musiqi. İdmana gedir. Var həvəsin? İdmana gedir. Necə? İdmana. İdmana gedir. Aslında sən mikrofona səsini ifrə gedirin, mən eşitmirəm buradan bura. İdmanla da məşğul olsan, aferin. Sən sevirsən idmanı da. Digər yoldaşlarımız da yavaş-yavaş tanıyacaq. İstəyirəm bizim kiçik dostlarımızın biraz hüquqlarından bəhs eləyək. İstər sosial, ictimai, istər təhsil haqları, hüquqlarından biraz danışaq. Həm uşaqların özlərinin bilməsi lazımdır buna, insanoğlunun hər biri. Əgər hüquqlarımızdan xəbərdarıqsa, bir o qədər də özümüzə inamlıyıq, bir o qədər də güvənlə addım atırıq. Və qarşımızdakı insanın hansı hüquqlara sahib olduğunu biləndə də ona görə addım atırıq, ona görə davranırıq. Buna görə mənə elə gəlir ki, ən başda həm öz hüquqlarımızı bilməliyik, həm qarşımızdakı insanın hüquqlarını bilməliyik ki, ona görə davranaq. Söz sizdədir. Bu haqda Məlikova. Razi Məmməd danışsın. İlk öncə buyurun. Sizləri salamlayıram. Dəvətiniz üçün sizə kollektivimiz adına təşəkkür edirəm və ekran başından bizi izləyən tamaşaçılar salamlayıram. Uşaq hüquqlarına gəldikdə sözsüz ki, bizim də müəssisədə və uşaqların hüquqları uşaqlara öyrədilir. Orta məktəblərdə də uşaqlar, yəni dəstiklərdə uşaq hüquqlarını öyrənirlər və eyni zamanda uşaqlara hüquqları ilə birlikdə vəzifələri də öyrədilir. Yəni ki, əgər uşaq, ümumiyyətcə, nəinki uşaq, bütün insanlar, hər birimiz hüquqlarımızı bilib vəzifələrimizi bilməsək və yaxud əksinə, sanki elə bir tərəfli, bir qanatlı quş kimi olur. Yəni, hüquqla vəzifələr paralel şəkildə öyrədilməlidir. Məsələn, qısa şəkildə bunu belə başa sala bilərəm ki, uşaqların deyirik təhsil hüququ var. Təhsil hüququ var, uşaqlar məktəblərə gedir, orta məktəblərə, pulsuz orada təhsil alırlar, orta məktəb dəstəkləri ilə məktəb... Uşaq evinin nəzdində deyil, elə deyilmi? Bəli. Uşaq evinin nəzdində deyil o orta məktəbdə. Xeyr, yəni, hər bizim halda, uşaq evində olan uşaqlar ümumiyyətcə tək bizim deyil. Uşaq evində olan uşaqlar digər uşaqlar kimi şəhərimizdə fəaliyyət göstərən başqa məktəblərdə, dövlət məktəblərində təhsil alırlar. Uşaqlar həmin məktəbdə təhsil alan zaman, məsələn, uşaq onlara pulsuz dərsliklər verilir.
digər bütün uşaqlar kimi. Uşaqların o hüquqlarıdır. Oxumaq təhsil hüququdur. Amma uşaqların vəzifələri də var ki, həmin dərsliklərdən səliqəli istifadə etsinlər, o kitabları oxusunlar. Yəni, qısa olaraq onu deyim ki, uşaqların hüquqları ilə vəzifələri uşaqlara daim paralel şəkildə öyrədilir. Bu uşaqları məktəbə götürmək, gətirmək məsələsi necə? O, sizin nəzarətiniz altındadır, yoxsa özləri? Bizim nəzarətimiz altındadır. Hər bir qrupun öz qrup müəlliməsi var ki, uşaqları məktəbə aparır. Məktəb zamanı orada uşaqların dərs zamanı gözləyir, uşaqların orada yəni ki, təhlükəsizliyini təmin edir. Eyni zamanda məktəb də bununla məşğul olur və sonra da hər bir qrup müəlliməsi öz uşaqlarını, qrupun uşaqlarını gətirir. Eyni zamanda gedir dərs bitənə kimi gözləyir onların evidir. Gözləyir. Bəli, hətta gözləyir. Sanki onlar uşaq evi artıq onların evi sayılır, doğma məkanı sayılır. Məktəbdən gəldikdən sonra isə sözsüz ki, orada uşaqların dərsləri, evdə, ailədə valideynlər uşağı necə hazırlayır, bax elə orada uşaqlarla hər tərəfini məşğul olur. Qaydandan sonra bir də siz kömək olursunuz dərsin sabahki tapşırıqlarına hazırlanmasında. Təbii ki, nəticələri ilə fərqlənən mənə gəlir ki, mütləq şəkildə uşaqlar olacaq elə deyilmi? Biri digərindən daha yaxşı, daha aktivdir, fəaldir sözsüz və sər dəstəklənir burada. Sözsüz uşağın özünə məxsus qabiliyyətləri var, zəivi də var, güclər də var. Amma bizim müəssisəmizdə olan uşaqların demək olar ki, əksəriyyətinin oxumağa böyük meyli var. Çünki orada işləyən hər bir tərbiyyəçi, hər bir tərbiyyəçilər ali təhsili müəllimələrdir ki, hansı ki uşaqların tərbiyəsi ilə elmi ilə, təlimi ilə yüksək səviyyədə və ən əsas sevgi ilə məşğul olurlar. Ən əsas uşaqlara göstərilən ilk növbədə sevgi olur. Mən sizə bu kriteriyalardan bəhs eləyək ki, əgər valideyn övladını hər hansısa dövlət himayəsinə əmanət eləmək istəyirsə, hansı şərtlər axtarılır ki, əgər bəli bu kriteriyalar varsa, qəbul edilir? Benim kriteriyalar. Belə deyək, ümumiyyətcə, dinindən, irqindən, dilindən, mənşəyindən asılı olmayaraq Azərbaycanda yaşayan, valideyn himayəsindən məhrum olan və yaxud da valideyni olmayan uşaqları dövlətimiz öz himayəsinə götürür. Yer gəlmiş, vətəndaşlığın burada hər hansı bir rolu varmı? Yəqin ki, bəli, ancaq Azərbaycan vətəndaşlığın rolu budur ki, əgər Azərbaycanda yaşayırsa, yəni yaşayır amma vətəndaşlıq yoxdur deyək. İrqinin, dininin fərqi yoxdur. Sadəcə Azərbaycanda yaşayırsa, Azərbaycan vətəndaşıdırsa. Aha. Bəli. Uşaqlar evinin sakinlərinə xüsusi diqqət, təbii ki, qayğı, sevgi, hətta iki qat sevgi mən deyərdim ki, mütləq şəkildə vacibdir. Gördüyünüz işlə çox məsuliyyətli işdə yeri gəlmişkən, ona görə sizi təbrik eləyirik. Və çox sevindirici olur ki, uşaq evin sakinlərinin belə istedadlarını biz ki görə bilirik, işıqlandıra bilirik. Bu bizim üçün çox sevindirici bir haldır. Düşünürəm ki, digər sakinlərin də, həm vətənlərimizin də diqqətini, qayğısını görürsə elə deyil. Əlbəttə, siz ziyarətə gəlmək istəyən var, uşaqlarla vaxt keçirmək istəyən var. Belə bir deyim də var ki, əgər qəlbini, ruhunu cavan saxlamaq istəyirsənsə, uşaqlarla vaxt keçir. Elə buna görə də bu sevgini paylaşmaq üçün də düşünürəm ki, diqqət, qayğı var. Məncə, razısınızmı? İnsanların diqqətindən, qayğısından, uşaqlarla vaxt keçirmək istəyinin kifayət qədər olmağından? Ümumiyyətlə, bizə qonaq çox gəlir, çox şükürlər olsun. Uşaqlarımıza diqqət çox göstərən var. Əlbəttə, möhtərəm prezidentimizin qayğısı öz yerində. Ancaq bizdə uşaqlarda belə bir şey var ki, uşaqlar sevirlər gələn qonağı da. Hətta gələn qonaqla əylənməyi daha çox sevirlər. Yəni, sağ olsunlar, bizə tələbələr çox gəlir. Yəni, onların sayəsində uşaqlar əyləncəli saatlarımız olur, viktorinalarımız olur, bəli, zəka oyunlarımız olur. Ümumiyyətlə, bizdə var, yəni, sırf uşaqlarımızın əl işləri, saatları var, dərnəklərimiz var. Onlarla məşğul olanlar var cidəndə. Yəni, özləri də deyə bilərlər, yəni, hansı-hansı sənəti sevdiyini. Yəni, soruşacaq. Həqiqətən. Yəni, qabiliyyətləri çox yüksək səviyyədədir. Zamanda gündə bir məhdudiyyət var mı? Yoxsa elə, yəqin ki, istənilən zaman gələ bilmərik həm uşaqların təhsili ilə bağlı, dərs saatları yəqin ki, müdaxilə olunmaması ilə bağlı əvvəlcədən xəbər etmək lazımdır deyə düşünürəm. Bəli, əvvəlcədən əlaqə saxlayırlar, yəni müdiriyyət tərəfindən vaxt təyin olunur. Bir də ki, bizim məsələn, əvvəl gələn qonaqlarla, indi gələn qonaqlar arasında çox böyük fərq var, belə deyim, nə fərq. Əvvəl, məsələn, olurdu ki, gələndə uşaqlara hansısa bir acıma hissi ilə gəlirdilərsə, artıq gəlib o uşaqların gözlərindəki o
sevinci, onların yaşam tərzini, onlara göstərilən diqqət və qayğını görüb, uşaqların istedadını görəndən sonra artıq gələn insanlar başqa fikirlə, tam yanaşma müsbət, xoş auralarla gəlirlər. Gülmürə Məhməd abam, siz də deyin. Əvvəlki illərə baxanda, uşaqlar, mən də öz növbəmdə hər kəsi salamlayıram. Qabaqki illərə baxanda gələn qonaqlar arasında, vətəndaşlar arasında uşaqlara yanaşma bir başqa cürdür. Əvvəl bir başqa cür yanaşırdılar. İndi uşaqların inkişafında, irəli getməklərində, hər bir istəklərində kömək olmağa çalışırlar. Onlarla bərabər vaxt keçirməyi sevirlər. Uşaqlarımız da gələn vətəndaşlarla daha çox vaxt keçirməyi, əylənməyi, hansısa bir sahədə inkişaf etməyi çox sevirlər. Nə gözəl. Fikirləşirəm ki, uşaqlar üçün də aura baxımından bu müsbət bir haldır. Sözsüz. Elə özlərindən soruşaq, çünki bilirəm, gətirirlər animatorlarla gələn var, viktorinalar təşkil edən var. Ən çox maraqlı gələn bu uşaqlar üçün nədir? Hansı məqamdır? Sən orada dilin altında bir şey deyirsən. Bəlkə də mikrofona danışasan. Mikrofon var mı? Zəhmət olmasa ökürərdi. Əvvəlcə zəhmət olmasa sözünü təqdim elə. Qurbanova Gülnarə. Gülnarə. Hə, Gülnarə. Ən çox viktorinalar xoşumuza gəlir. Viktorinaları özünüz təşkil edirsiniz, yoxsa gələn qonaqlarınız? Elə olur özümüzdə gələn qonaqlar. Necə olur viktorina? Əyləncəli. Əyləncəli, hədiyələr olur da, yəqin ki, nəticədə elə deyilmi? Hədiyə olanda nəyəsi son, nəticədə hədiyə olanda sevirlər. Sözsüz ki, hədiyələr olanda qalib uşaqlara, tək qaliblərə deyil, qaliblər hər cür ola bilər, verilən sual cavabda qalib ola bilər, davranışda özün yaxşı. Yəni, uşaqların hər cür müsbət keyfiyyətləri nəzərə alınır və orada hədiyələrlə, uşaqlar hədiyəni sevdiyi üçün daha şən və maraqlı olması üçün nağıl saatları gəlib keçirirlər bizə müəyyən. Gəncə Uşaq Kitabxanasından, buradan Elada xanımı salamlayıram. Neçə dəfə olub ki, onların iş heyəti gəlib bizim uşaqlarla, nağıl saati keçiriblər az yaşlı uşaqlarla, orta yaş uşaqlarla. Çox olur belə viktorinalar və buradan üzümü tuturam uşaq evimizə gələn bütün qonaqlarımıza. İnsan axını deyim, bax qonaqlar belə deyəndə o qədər çox gəlir. Hər birinə təşəkkür edirik. Yəni bu uşaqların cəmiyyətə formalaşmasında, cəmiyyətdə yüksək səviyyədə adaptasiya olmasında da böyük bir təkamüldür, böyük bir addımdır. Hər birinə təşəkkür edirik buradan. Bu təşəkkürlərlə biz keçid almalıyıq fasiliyə, fasilədən sonra davam edəcəyik, bizdən ayrılmayın. Bəli, efirimiz davam edir. Bugünkü qonaqlarımız isə Gəncə Uşaq Evinin kiçik sakinləri və kollektividir. 022-264-12-12 alıqı nömrəmizdə yeri gəlmişkən, hər hansı bir suallarınız varsa, məhz Uşaqlar Evinin sakinləri haqda ağlınızda olan və sizin üçün qaranlıq qalan hər hansı bir məqam sual varsa, zəng edib ünvanlaya bilərsiniz. Maşallah olsun, gözəl bir rəqs bu havası ilə biz başladıq efirimizə, start verdik, davamı da gələcək deyə düşünürəm, belə deyilmi? Təbii, biz burada bütün uşaqların hər zaman bunu söylüyoruz ki, hüquqları qorunmalıdır. Hansı ki, müəyyən bir yaşa qədər uşaq öz fikrini, öz hüquqlarını ifadə eləyə bilənə qədər, təbii ki, böyüklər, müəllimlər mütləq şəkildə uşaqların hüquqlarını müdafiə eləməlidir, bunu gözlənilir. Ümumiyyətcə, belə bir deyim var. Hətta biz olurda haradasa görür ki, kimsə uşağı döyür, filan deyir ki, ay, sənin nə işinə qalıb, insana belə müdaxilə edirlər ki, döyərəm də, söyərəm də, əzizləyərəm də, amma yox, belə bir qavram yoxdur, həmişə bu ifadəni işlədir ki, 18 yaşına dək uşaqlar dövlətin diqqətindədir, himayəsindədir, mütləq şəkildə yəni, dövlət nəzarət edir, hüquqlarını dövlət qoruyur. Siz də belə deyərdik də, bu sahədə çalışan insanlar kimi bu hüquqları daha yaxşı mənimsəmsiniz və bunu da paylaşaraq mənə gəlir ki, bu məlumat axınını da təşkil eləməliyik ki, hər kəs bu hüquqlardan da xəbərdar olsun. Bilirəm ki, uzun müddətdir fəaliyyət göstərir, artıq gənc uşaq evdir, elə deyilmi? Təxmin belə il olaraq neçə ildir fəaliyyətdədir? Və məzunlar olur. Neçə yaşından qəbul olunur uşaqlar evinə və neçə yaşında uşaqlar məzun olurlar, belə deyək? Bizdə demək, 3 yaşından qəbul olunur uşaqlar. 18 yaşına qədər bizdə gənc uşaq evində yaşayırlar. O cümlədən də başqa uşaq evlərində 18 yaşına qədər yaşamaq hüquqları var. 18 yaşında? Bəli. Əgər 18 yaşına çatmışdırsa uşaqlar, ali təhsil alırlarsa, onların ali təhsillərini bitirənə qədər yenə də uşaq evlərində qalmaq hüquqları var. Aha,
Bu məqamda bəli, var. Bəli, bəli, bəli. Yəni uşaq 18 yaşına çatır, artıq 18 yaşında uşaqlar uşaq evindən çıxmalıdır, deyəmə? Lakin amma uşaq oxuyursa, Gülmürə müəllimənin qeyd etdiyi kimi təhsil alırsa, o təhsilini bitirənə qədər uşaq evində qalmaq ixtiyarındadır. Bəs belə deyək, Gəncədə, gənc uşaq evində deyək ki, məzun olub, 18 yaşa dək qalıb orada uşaq, sonra Bakı Dövlət Universitetinə deyək ki, qəbul oldu. Onda vəziyyət necə olur? O uşağın aqibəti necə olur? Onda belə deyək, o uşaq evinin sakini olduğuna görə dövlət tərəfindən onun qəbul olduğu universitetin bütün ödənişləri ləğv edilir azad və azad olur da, ödənişlərdən azad olur. Əgər kimsəsi yoxdursa, dövlət onu təhsil almasında da arxasındadır. Təhsilini yəni, bitirdikdən sonra iş qurmasında da köməkçi olur. Yataqxana xeyr, 18 yaşına çatmış hər bir uşaq. Əgər kimsəsi yoxdursa da, valideyn himayəsinə də məhrum olunubsa da, o dövlət tərəfindən bir otaqlı mənzillə təmin olunur və o cümlədən də işlə təmin olunur. Bakı şəhərində, Masazır qəsəbəsində. Bir otaqlı mənzil daimi olaraq verilir, yoxsa? Ömürlük olaraq həmin şəxsə verilir. Tam amma təhsil almalıdır, mən belə başa düşürəm bunun üçün. Ancaq o uşaqlara... Xeyr, təhsil almaya da bilər. Orta təhsillə də ola bilər. Əgər kimsəsizdirsə də, orta təhsillə, hansısa texniki peşə məktəbini bitirib, kollecimi bitirib, hansısa bir sənə sahəsində gedir. Yəni, təhsilini davam etdirib, belə bəli, deyil. Bəli, yəni, uşaqlara... orta ümum təhsil bazasını bitirir, sonra təhsilini davam etdirirsə, evdən də təmin olunur, işlə də təmin olunacaq. O uşaqlara ev mənzil verilir ki, hansı ki onların heç kəsi yoxdur. Yəni ki, tam qeydiyyatda olan, bəli, faktik olaraq bilinən. Dövlət qeydiyyatında olan bəli uşaqlardır ki, hansı ki, heç kəs, kimsələri yoxdur, övladlıqdan məhrum olublar, imtina olunublar valideyn tərəfindən. Onlara bəli, dövlətin bizim müəssisədə də uşaqlarımız var ki, hal-hazırda onlar dövlətimiz tərəfindən bilirəm ki, yəni, evlət mənzillə təmin olunublar, hal-hazırda da orada yaşayır. Gəncədə də var mı bu belə mənzillər? Bəli, bizim öz məsələmizdən Bakı şəhərində, Masazır rayonunda. Təşəbbüsü ilə, Mehriban xanımın təşəbbüsü ilə. Yəni, inşa edilibdir Masazır qəsəbəsində. Sırf uşaq evinin sakinləri üçün nəzərdə tutulur. Bəli, Masazır qəsəbəsində 12 mərtəbəli binə. Yəni, valideyn təbii, bildim, yəni, qeyd edə bilirsiniz ki, ata, ana qeyd olunur, bilirsiniz, əlaqəniz var. Bəli. Təbii ki, bu uşaqlara şamil olunmur. Yəni, bizim müəssisəmizdə də həmin uşaqlar, həmin mənzillərlə, otaqlarla təmin olunublar. Bunun üçün də yeri gəlmişkən fürsətdən istifadə edib dövlət başçımıza, cənab İlham Əliyevə və Mehriban xanıma dərin təşəkkürümüzü bildirir ki, yəni bu uşaqlara arxa dayaq olurlar. Dövlətimiz, bax bu həmin uşaqlar ki, hansı ki diqqət və qayğıya ehtiyacları var, həmin uşaqlara sahib çıxır dövlətimiz. Bu qanun nə vaxtdan qüvvədədir artıq, neçə ildir? Təxmini bilirsinizmi? Yəni bu yaxın 3 il, 4 il. Yəni elə uzun müddət deyil. Bəli, çox uzun müddət deyil, artıq. Həmin uşaqlar, yəni bəs uşaq evinin... təhsil almadısa, ümumi orta təhsil bazasını yekunlaşdırdı, təhsilini davam etdirmədi. Belə uşaqlar da, yəni peşə, bax bizim şəkildə bir sənəti olması bəli, üçün çalışırlar, bəli, elə bəli, deyilmi? Bu yaxınlarda istedad ortaya çıxardılır ki, bu uşağın istedadı nəyədir? Həmin sahədə də yönləndirilir. Uşaq vacib deyil ki, əgər onun savadı yoxdursa da ali təhsil alsın, peşə məktəblərinə, bir sənət bir sahibi olması üçün bütün dövlət demək olar ki, bütün yardımlarını edir. Həmin uşağın yəni gələcəyində özü üçün bir sənət qurması üçün yenə arxasında durur. Hər bir köməklik olunur o uşaqlara. Bizim məhsəmizə də var elə uşaqlar ki, böyük əksəriyyəti 18 yaş tamam olub, hərbi xidmətdədirlər. Peşə, bəli, peşə məktəblərini, liseyləri oxuyan, bitirən uşaqlarımız var ki, onlara dövlət tərəfindən böyük dəstək olunur ki, onlar öz gələcəklərini bax, o üzrə qursunlar. Yəni ki, əgər ali məktəbə qəbul olmurlarsa, peşə öyrənirlər, bax, bu məktəblərə qəbul olub oxuyurlar. 3 yaşından dediniz ki, qəbul olunur. Mənim üçün qaranlıq qalan məqam olacaq ki, 3 yaşdan daha kiçik körpələrin aqibəti necə olur? Deyək ki, çox yəni rastlaşırıq bu hallarla. Bəli. Bilirsiniz, xəbərlərdə də izləyirik 3 yaş, 6 uşaqlar və s. ilə bağlı. Belə olan halda necə olur bu uşaqların aqibəti? Bunun üçün xüsusi mi uşaq evləri var? Bəli. 3 yaş altından başqadır uşaq evləri. 3 yaşına qədər olan körpələr evi var. Oradan da 3 yaşı tamam olan uşaqlar bizə məzun olunur, belə deyək. Bizə gəlir. Bizdən də 3 yaşından 18 yaşına qədər. Ondan da əlavə hansısa bir ailədə müvəqqəti uşaqlarını qoymaq istəyən valideynlər olur.
dolanışıq şəraitləri çətin, təhsil uşaqlarına təhsil vermə şəraitləri olmur, uşaqlarını təhsildən yayındırırlar. Bunu görə bir tərəfli ailələrdə olur, çətin dolanan ailələr. Elə ailələrin də müvəqqəti olaraq uşaqlarını bizə qoyduqlar olur. Bəlkə güzələ, məqama toxunduz, o sual ünvanlayacaqdım ki, biri var ki, bəli, bilmirik faktik olaraq ata, ana kimdir, gətirirlər uşağa və s. verək, amma çox vaxt yəqin ki, bu 3 yaş altında rastlanan bir vəziyyət olur ki, ata-ana kimdir, haradadır, necədir, valideynlər haqqında hər hansı bir məlumat olmur. Amma elə ailələr də var ki, yəni maddi cəhətdən problemlər yaşayırlar və yaxud da ailə daxilində problemlər var və s. və yaxud da uşaq üçün ən yaxşısı dövlət himayəsindədir, həm psixoloji vəziyyəti üçün, həm gündə, belə deyək, həyatını davam etdirə bilmək üçün, standartların yaxşı ola bilməsi üçün uşaqlar evə müraciət olunması daha yaxşıdır. Amma təbii ki, valideyn istəyir evladı ilə görüşsün. Bu mümkündür. Məsəl üçün, deyim ki, həftən 5 günü uşaqlar evində 2 günü valideyn yanına alır və yaxud da gəlir gündə bir dəfə görür və s. və yaxud. Bunun üçün buna bir varmı sərhəd? Bəli, bunun üçün bizdə hər bir şərait yaradılır. Heç bir valideynə qadağa qoyulmur ki, uşağınla münasibət yaratmasın. Elə bir qadağalarımız yoxdur. Hər həftə sonları, istirahət günləri, o cümlədən də bayram və tətil günlərində icazəli şəkildə uşaqlarını bir neçə saatlıq və bir neçə günlük özləri ilə aparıb evdə vaxt keçirdə bilirlər. Bunun üçün hər bir şərait yaradılır. Yəni bir uşaq evinin nəzdində deyil, özü aparmalı var. Özü aparır, bəli. Çünki icazəli şəkildə digər uşaqlar üçün mənə gəlir ki, belə olması daha məntiqlidir. Yəni bu uşaqdan valideyn imtina etməyibdi. Bu 18 yaşına çatan uşaq bəli, valideynin yanına qayıtmalıdır. Bu müddətdə, uşaq evində olduğu müddətdə də bu qadağa ona görə qoyulmur ki, uşaq valideynlə daim təmasda olsun ki, yəni onların arasında o sevgi, o münasibət, adaptasiya olsun, qarşılıqlı olsun, yəni qalıcı olsun ki, uşaq uşaq evindən çıxandan sonra, 18 yaşından sonra valideyn artıq ona yad kimi gəlməsin. Əksinə, onlar arasında bu doğmalığı yaratmaq üçün heç bir qadağa yoxdur ki, yəni müəlliməmiz qeyd etdiyi kimi uşaqla valideynin görüşməsində heç bir qadağa yoxdur. Adaptasiya məsələsinə deyəndə istəyirəm elə bu haqda soruşum. Çünki valideyn gətirir, amma uşaqla o mühitdə öyrəşmək vaxtı da var istər-istəməz. Ağlamaq, ayrılmamaq hissi ki, uşaq bağçasına da uşağı aparanda bundan çox rastlaşır və axı. Bağçada belə qoyursan uşağı, istərsəmiz istəmir və s. Valideynin əgər o imkanları yoxdursa, müəyyən bir vaxt uşaqlar evinin nəzdində adaptasiya üçün valideyn qala bilirmi uşağın yanında? Xeyr, elə bir dövlət müəssisələrində, sosial müəssisələrdə və uşaq evlərində elə bir şərait yoxdur, elə bir vəziyyət yoxdur. Yəni, uşaq valideynlər uşaqlarla qalmaq icazəsi verilmir. Bundan ötürü xüsusi qayğı mərkəzləri var ki, sığınacaqlar var ki, şiddətə məruz qalmış qadınlar, ailədə problemi olan qadınlar, ailəsi dağılmış qadınlar öz uşaqları ilə bərabər həmin sığınacaqlara üz tutaraq orada evladları ilə qala bilirlər. Uşaq evlərində və sosial müəssisələrdə elə bir imkanlar yoxdur. Amma bu müsbət bir haldır ki, yəni dövlət orqanları tərəfindən tənzimlənir hər bir ehtimal, hər bir variant ki, belə bir variant olarsa, hətta mən bildiyim qədərilə qadın sığınacaqlarında işlə də təmin olunur, xanım gələcək həyatı üçün hər bir köməklik də göstərilir, dəstək olur. Onlarla psixoloji söhbətlər aparılır, onlar mariflənir. Yəni, sizin dediyiniz bəyək ki, hüquq söhbətinə qayıtmaq istəyirəm. İnsanlar var ki, böyük yaşlı insanda hüququnu bilmir və bəzi elə hallara məruz qalır ki, halbuki onun hüququdur, o, həmən, o hüququ onun əlindən alınır. Həmən insanlarla, hansı ki, o sığınacaqda yerləşən qadınlar, uşaqlar, o insanlarla hər cür onlara dəstək olur, psixoloji söhbətlər aparılır və onlar yüksək səviyyədə mariflənirlər. İlhamə xanım, müəssisənizdə psixoloq da fəaliyyət göstərirmi uşaqlar üçün? Yaş kateqoriyasına görə ayrı-ayrı mısa uşaqlar evində məsəl üçün bir psixoloq müəyyən olunur və uşaqlarla danışığı keçirir. Ancaq yaşla bağlı psixoloq özü təlimlər keçilir, yəni tək-tək uşaqlarla məşğul olunur. Neçə müddətdən bir bu psixoloji cəhətdən uşaqlar həftə ərzində hər gün fəaliyyət göstərir, hər gün uşaqların da dəyişən xarakterlərinə uyğun, yəni təlimlər keçilir, problemləri varsa olar. Yəni, mütəmadi olaraq uşaqlarla danışıqlar aparılır. Mütəmadi olaraq, yəni ki, hər qrupun, hər yaşa uyğun olaraq söhbətlər aparılır. Əsasən, az yaşlı uşaqlarda bu psixoloji söhbətlər biraz oyun halında da olur. Yəni, tək təlim halında deyil. Hər qrupa uyğun, uşaqların hər yaş tərzinə uyğun, bizdə psixoloji seminarlar aparılır. Qrup şəklində də olur.
Yəni hər bir şəkildə keçirilir. Sözün açığı mən niyə isə indi kimi fikirləşirdim ki, orta məktəbdə uşaqlar evinin nəzərində olur. İndi 3 yaşında dediniz, 3-6 yaşında, yəni məktəbə hələ getməyən uşaqlar üçün nə hansı əyləncələr mi var, deyim, fəaliyyətlər mi var, deyim, dərs proqramı var uşaq evində? Az yaşlı qrupanda, az yaşlı qrupan tərbiyəçisiyəm, məktəbə qədər. Belə 3-5 yaş arası uşaqların tərbiyəçisiyəm. Uşaqlar öz yaşlarına uyğun şəkildə bizim hər gün məşğələlərimiz olur. Yəni bağçaya göndərilmir əslində uşaqlar. Elə öz nəzdimizdədir. Öz nəzdimizdədir. Öz yaş həddlərinə uyğun təlimlər keçilir. Əsasən az yaşlı uşaqların təlimləri belə deyək, oyun şəklində olur. Yəni onlar yorulmasın, həvəslənsinlər, belə deyək, məktəbə qaçsınlar, məktəbə həvəslənsinlər deyə oyun şəkilli təlimlərimiz olur. Uşaqlar əl işlərimiz olur. Yəni ki, başqa digər uşaqlar necə fəaliyyət göstərir? Yəni bağçaya görə soruşdum. Bağça öz nəzdimizdə fəaliyyət göstərir. Hə, özümüzdə də eyni fəaliyyət göstərir. Məktəbə qədər hazırlıq mərhələsi necə olur? Uşaqlar üçün. Məktəb, onlar da məktəbə yönləndirilir. Necə ki, çünki məktəbdən əvvəl artıq hazırlıq prosesi var. Hazırda gələn il, bu il birinci sinifə gedəcək uşaqlarımız da hal-hazırda 3 uşağımız məktəbə qədər hazırlığa, məktəbin nəzdində olan hazırlıq qrupunda gedirlər. Dil seçimi və yaxud da həm rus, həm Azərbaycan bölməsi birlikdə orta məktəbə gediriksə, mütləq şəkildə bu seçim var. Rus bölməsi, Azərbaycan bölməsi, bağçalarda, hətta dövlət bağçalarında da bu var. Rus-Azərbaycan bölməsi deyə. Uşaqlar evində də belə bir fəaliyyət varmı ki, rus bölməsi, Azərbaycan bölməsi deyə ayrılsın, yoxsa tək bir dildə mi tədris baş tutur? Əsasən Azərbaycan dilində uşaqlar, yəni bizim müəssisəmizdə olan bütün uşaqların demək olar ki, hamısı Azərbaycan dilində oxuyurlar, amma fən olaraq ingilis dilini, rus dili öyrədilir uşaqlara, yəni fən olaraq. Amma əsasən Azərbaycan dili dərdə. Məsəl üçün, uşaq o zaman belə deyək, Azərbaycan dilində təhsil alır, 3-6 yaşda, daha sonra məktəbə hazırlıqda da eyni şəkildə, məktəbə də sözsüz ki, Azərbaycan dilində təhsil almağa başlayacaq, amma məktəblərdə mən bildiyim qədərilə ingilis dili tədris olunur, rus dilini bilmirəm, seçim kim ola bilirmi? Bu aralar biraz təhsil sayəsindən uzaq düşmüşəm mən də. Əgər uşaq təhsil almaq istəyirsə, məsəl üçün ingilis dilini sevir, amma məktəbdə o qədər yaxşı bir şəkildə özünü ifadə edə bilmir. Kurs almaq istəyir, dərnəyə getmək istəyir, rus dilinə və yaxud da kompüter bacarıqları bilirik ki, müasir gənclər üçün çox əsasdır. Ona görə dövlət maliyyələşdirirmi ki, uşaq hər hansı bir kursa, bir dərnəyə yazılsın dil üçün? Yaxud da başqa fəaliyyətlər üçün. Bu haqda uşaqlarımız özləri də məlumat verə bilərlər. Yəni kurslar keçilir bizim hal-hazırda özümüzdə. Hal-hazırda kursa gedənlər var. Hal-hazırda özümüzdə. Sizdə var kursa gedənlər. Siz biraz düşünün, fəaliyyətə keçib fəaliyyətə qayıdandan sonra fikirlərini alacaq ki, hansı kurslara gedirlər və etap-etap necə baş tutub da bu kursa getmək məsələsi. Fəaliyyətə keçid alırıq. Bugün gənc dostlarımızla birlikdəyik və uşaqlar evinin əməkdaşları da bugün bizim qonağımızla maraqlı söhbətimiz var. Ağlımızda qaranlıq qalan məqamlar var ki, mən demək olar ki, bir çox məqamda yanılırammış əslində. Və bunlar da qaranlıq qalan məqamları özüm üçün aydınlıq gətirmiş olduğumda görə təşəkkür edirəm ki, suallarımız da olacaq. Fasiliyə ayrılmamışdı, nəvəsə bu dərnəklər haqda sual ünvanlamışdım ki, varmı kompüter olsun, musiqi olsun, rəsm olsun ki, uşaq məşğul olur düzdür. Yəni orta məktəblərdə bunların hər birisi tədris olunur. Amma ola bilsin ki, həvəs var uşağın davam etdirmək istəyir, əlavə də məşğul olmaq istəyir. Bunun üçün uşaqlar evinin, gənc uşaq evinin nəzdində fəaliyyət göstərilə, deyilmi qruplar? Bir də bu bütün uşaqlar evinə şamil olunur, yoxsa elə bir vəziyyətlər var mı ki, xüsusilə məsəl üçün gənc uşaq evindədir bu? Yəqin ki, bütün uşaq evlərində var. Yəni, bacarıqlı uşaq hər yerdə varsa, deməli, orada... Yəni, qanunla tənzimlənir. Bəli, bu qanunudur. Yəni, dərnəklər var, bizdə də var. Fəaliyyət göstəririk. Yəni, uşaqlarımızın gözəl əl qabiliyyətləri var. Toxuculuqla məşğul olan uşaqlarımız var. Rəsimlə gözəl əl işləri var. Hətta bizim məhsənin özünün nəzdində muzeyimiz var. Demək olar ki, kiçicik uşaq evini muzeyi adlandırmışıq. Ancaq çox gözəl olur. Kiçicik də olsa, amma çox gözəl əl işləri var onların. Yəni, biz özümüz də uşaqlarla da məşğul oluruq. Yəni, şəxsən mən özüm öz adıma deyim. Dərnəklərdə nələr var? İstəyirəm onu bir sadalayasınız bizim üçün. Dərnəklərdə var, məsələn, musiqi, yəni, hər hansı bir musiqi alətində ifa var mı? Şeir söyləmək qabiliyyətləri olanlar var. Rəqs. Rəqsi çox sevirlər. Rəqsi sevirlər uşaqlarımız, bəli. Şəkil çəkməyi sevirlər. Əl işləri olur. Kompüter oynamağı çox sevirlər. Kompüter otağı var. Kompüter otağımız var. Bəli, fəaliyyət göstərir. İstənilən vaxt keçirə bilirlər uşaqlar. Yəni, saat, dərs zamanı yoxdur. Dərsləri qurtardıqdan sonra mütləq şəkildə, yəni,
bir-birine yani, yoldaşlıq quraraq. Belə deyək də, istirahat vaxtlarını səmərəli keçirirlər. Yəni ki, dərslərlə məşğul olduqdan sonra həmən o öz fəaliyyətimiz, təşkil etdiyimiz dərnəklərdə uşaqlar toxuculuqla məşğul olur, əl işləri hazırlayırlar. Yəni həm İlhamə müəllimə qeyd etdiyi muzeydə, yəni uşaqlarımıza aid olan muzeydə biz sizi də dəvət edirik, gəlib baxa bilərsiniz. Yəni ki, orada uşaqların gözəl əl işləri var, hansı ki uşaqlar özləri birlikdə, biz də ilk növbədə biz uşaqlara məqsəd nədir? Uşaqları kollektivdə birlikdə işləməyi öyrədirik. Yəni uşaqlar bir yerdə işləməyi sevirlər, bir-birinə fikir söylər, fikir müzakirələr alır. Gözəl əl işləri var, yəni gəlib baxa bilərsiniz. Bu qədər. Ümumiyyətlə uşaqlar evin sakinləri istiqanlı insanlar olurlar. Böyüyəndə də gələcək üçün də bir fərd kimi istiqanlı. Çünki həm məşğul olduqları fəaliyyətlər çox olur. Mənə elə gəlir. Bilmirəm, siz də məndən razılaşarsınız ya yox. Həm də həmişə birlik içində, bərabərlik içində olduqlarına görə onlara da həm də nit qabiliyyəti də yaxşı səviyyədə olur. Çünki daim söhbətdədirlər, diskussiya var və s. və yaxın ki, bu da nitqlərinə də müsbət təsir göstərir. İndi istəyirəm uşaqlar evinin nəzdində fəaliyyət göstərən dərnəklərə üzv olan şagirdlərimiz də danışsınlar. Danışırsınızmı? Və xarici dil olsun, musiqi olsun, kompüter olsun, hər hansısa biri, arxa fonda əyləşən qonaqlarımız yenə hər zaman olduğu kimi susmağı üstün tuturlar. Amma sizə danışırım, mən buradan sizi görürəm, yəni siz də kadrdasın, yeri gəlmişkən. Çəkinirlər hələ ki. İşte, biraz sən aktivsən, belə görürəm. Adın necə idi sənin? Günnarə. Qeynəni idi, o yadımda qalıb, hə, Günnarə. Rus dilinə gedirik, hazırlığa, ingilis dilinə gedirik, riyaziyyata gedirik. Bu sənin seçimindən elə deyil, məcburi deyil. Məcburi deyil, xeyri öz seçimizdə. Sevirsən xarici dili? Bəli. Gələcək üçün neçə sinifdə təhsil alırsan? 8-ci sinifdə. 8-ci sinifdə. Artıq yavaş-yavaş məndən gəlir ki, bir profil var ağlında ki, filan sənətlə məşğul olacaq. Bəli, hüquqşünas. Hüquqşünas, maşallah. Biz də inşallah Efra sən dəvət eləyəcəyik. Neçə il lazımdır bunun inşallah üçün? Bir 3 il, 4 il. Hətta Günnarə az yaşından 4-cü, 5-ci sinifdən hər zaman deyir ki, mən hüquqşünas olmaq istəyirəm. Həqiqətən bizim uşaqlarımız sabahdadılar. Çox istedadlı uşaqlarımız çoxdur. Günnarə həm də aktiv bir gəncdir. Mən elə hiss edirəm ki, aktivlik var. Sadəcə, hə, aktivdirlər. Həm vətənpərvər ruhdadılar. Çox sevirlər. Allah olsun. Təbii ki, bu da aşılamaqdan da çox şey asılıdır. Sözsüz. Ona görə bir daha sizə də təşəkkür edirik ki, bu dəyərləri uşaqlara siz aşılayırsınız. Ətrafın da təsiri var. Amma toplu bir şəkildə biz üçün təhsil sahəsində biz uşağımızı uzaqlaşdırsak, mənim uşağım ayrıca xüsusi, özəl bir dərs alsın. Heç kəs olmasa, sinifdə desək, o uşağın təhsilində nə qədər bir keyfiyyət əldə edə bilərik? Təbii ki, o qədər yüksək səviyyədə olmayacaq. O birlikdə aşılanması, diskussiya olunaraq mənimsənilməsi çox əsasdır deyə düşünürəm. Yandakı yoldaşa ötürəkmi mikrofonu? Salam, mən Samonova Günay, uşaq evinin sakini, 9-cu sinifdə oxuyuram. Hər birinizi görməyə şadam. Bizi orada xüsusi kurslar keçirirlər. Kim hansı dili öyrənmək istəyirsə o üzrə də inkişaf elətdirir. Rus ingilis dili deyil, deyil mi? İki dildə. Rus ingilis dili, riyaziyyat. Hər kursa gedirik yəni. Bir də repetitor məsələsi var ki, son illərdə repetitorlara müraciət həddindən artıq artıb. Nə qədər orta məktəbdə yaxşı təhsil alsa da gənc, mütləq şəkildə hardasa 10-cu, 11-ci sinifdə ən az 2 il repetitor yanına getmək vacib olur. Sizdə belə hər bir fənnə görə müəllim varmı? Var. Müəllimlərimiz də var. Könüllü gəlib kömək edən tələbələr də olur. Yəni nə güzel. Tədris edənlər olur ki, ali təhsil müəssisəsinə hazırlasınlar gənclər. Gəlirlər, gənclər sağ olsunlar. Yəni, onlar da uşaqlarımıza çox... Nəticələrdən razısınız mı? Ali təhsil alan, davam eləyən təhsilini, sırf elə ali təhsil deyirik də, çünki istər-istəməz var beynimizdə bu ali təhsil, ali təhsil. Təbii ki, ali təhsil olmağı şərt deyil. Yəni, insanın öz potensialından, daxili gücündən çox şey asılıdır. Və elə insan var ki, heç ali təhsili yoxdur. Məsələn, Facebookun qurucusuna, Mark Zuckerberg təhsilini yarımçıq qoyub, amma dünyaca məşhur bir insandır. Steve Jobs onun kimi. Yəni, adını sadalayacağımız çox insan var. Thomas Edison onun kimi ki, bu insanların hər birisinin təhsili yarımçıq qalıb. Amma gördüyü işlərdən danışmaq lazımdır. Sizin sözünüzə qüvvət olaraq, ümumiyyətcə, uşaq evində, uşaq evinə gələn hər bir uşaq üçün ilk növbədə fərdi iş planı hazırlanır. İlk növbədə onların sağlıqlarına nəzarət edilir. Daha sonra onlar gəldiyi yerə, yəni yeni evinə, belə deyək, adaptasiya olması üçün sevgi ilə, qayğı ilə əhatə olunurlar.
Sonra onlar təhsilə yönəldilir və hər bir uşağın içində olan istedadı bizim müəllimlər üzə çıxardırıq. Yəni ki, baxır hansı uşaq, hansı sahədə istedadlıdır. Yəni onun üzərində daha çox dayanırıq. Kimisinin istedadı əl işlərindədir, kimisinin istedadı gözəl şeir söyləmək qabiliyyəti var, kimisinin istedadı gözəl rəqs edir. Yəni hər hansısa dili baxırıq ki, bu uşaq bu xarici dili gözəl qavrayır. Bizdə ingilis dili xüsusən, yəni məktəbdən əlavə bizim öz müəssisəmizdə də orta məktəbdə keçirilən dərslərdən əlavə ingilis dili müəllimimiz var, əlavə riyaziyyat müəllimi var, kompüter müəllimləri var ki, yəni bu işlə onlar xüsusi olaraq yəni məşğullar. Yəni hansı uşağın qabiliyyəti nəyə çatır, o üzə çıxardılır və o üzrə də, o sahədə də məşğul olunur. Təbii ki, bu müsbət bir haldır. Hətta mən qonşu ölkəyə gedəndə orada qeyd elədilər ki, uşaqlar orta məktəbdə psixoloqla danışırlar, valideynləri ilə olur, müəllimləri ilə olur, əyləşirlər bütün müəllim kollektivi ki, filan kəsin hansı istedadı var sizin qeyd elədiyiniz kimi. Hə. Mən fikirləşim ki, niyə bizdə Azərbaycanda bu yoxdur? Bizdə orta məktəbdə təhsil alır uşaq, özü hansı istiqaməti istəyir, necə təhsil alır, öz ixtiyarındadır. Hə. Amma mən belə ki, görürüm, uşaqlar evin nəzdində əslində bu mövzu müzakirə olunur. Yəni, çox, mənə elə gəlir ki, uşağın gələcək həyatında da çox önəmli bir faktordur. Çünki bəlkə uşaq haradasa kimsə hansı bir, deyək ki, həkimdən bir diqqət görüb, nəvaziş görüb, yaxud da müəlliməsindən. Fikirləşir ki, mən də bu sahədə addımlamam, amma sonra görür ki, iş kimi görəndə bunu istəmir. Sadəcə o müəllim onu böyüklər bilməlidir ki, bu uşağın əsl qabiliyyəti, əsl istedadı nəyə çatır. Və həmin üzrə biz onları həvəs oyadırıq həmin sahədə, onlarla elə məşğul oluruq. Yəni ki, orada bizim ümumiyyətcə uşaq evi məsələlərində diqqət və qayğıya ehtiyac olan uşaqlar, heç bir uşaq sevgisiz, nəzarətsiz, heç bir uşaq diqqətdən kənar qalmır. Hər bir uşağın özünə görə, yəni öz diqqəti, sevgisi hər bir uşağın özünə görə verilir. Yəni, iş çoxluğundan, gündəlik həyatdan ola bilsin ki, biz ötürə bilmirik uşaqlar, amma hər zaman əlimizdən gəldiyi bir dəstəklə, sevgi ilə biz də uşaqların yanındadır. Ona görə biz də xahiş edirik ki, bizim sevgimizi də əlavə edin, o sevginizin üzərinə, o sevgini də bizdən də ötürən uşaqlara. Çalışdığımız qədər, təbii ki, zaman-zaman biz də istəyirik uşaqlarla vaxt keçir, amma söylədiyim kimi, həm vaxt azlığı olur, işlə əlaqədar olur ki, sizə bir müsbət halda budur ki, həm işinizdir, həm də bu işi sevərək gördüyünüzü düşünürəm ki, çünki bu sevgi mütləq şəkildə, yəni insan ol, bütün əgər kainətdə ancaq sevgi olsa, kainətdə heç bir pislik ola bilməz. Yəni. Çünki sevgi varsa orada kin yoxdur, paxıllıq yoxdur, nifrət yoxdur, küdür. Yəni. Sevgi hər pis, mənfi auranın qarşısına keçir. Ona görə, yəni hansı işi görürüksə görə sevgi ilə görə, sevgimizi ötürək deyə düşünürəm. Bütün çətinliklərin öhdəsindən sevgi gəlir. Bəli. Uşaqların bu geyim məsələlərinə, bilir ki, müəyyən bir yaşə çatandan sonra təbii ki, gedirlər orta məktəbdə də yoldaşlarını da görürlər. Təbii ki, məktəbdə də icazə yoxdur deyə mən bilirəm telefon istifadəsi, amma olur da. İndi bəzi bizim dırnaq arası qoçaq yoldaşlarımız mobil telefon da aparırlar məktəb və s. uşaqlarda bu yaranır istər-istəməz. Kompüter otağı var, bu da çox gözəl bir imkandır uşaqlar üçün ki, sosial aləmdə olmaları da sosial şəbəkələrdə amma istifadə edilməyə zəhəliyə görür. Amma o da nəzarət altında. Yəni, uşaq öz başına gedim, kompüter otağına girim, istədiyim proqramı açım, xeyr. O da xüsusi müəllimlərin, xüsusi işçilərin nəzarəti altında. Yəni, uşağa o dərəcədə sərbəstlik verilmir ki, geçsən tək otur. Yəni, necə ki, ailə daxilində. Ailə daxilində. Hətta bəzi ailələrdən də artıq deyim ki, yəni elə ailələr var, heç məsələn uşaq qarışmır, belə üzr istəyirəm ifadəmə görə, yəni qarışmır, yox, işdə olur, vaxtı olmur, uşaq məsələn, dərsini etmir, oturur hansısa bir filmə baxır, nə? Bizdə hər dəqiqə, hər saniyə, gecə, gündüz o uşaqlar nəzarət altındadır. Yəni, sıxılmırlar. Sadəcə, yaxşı mənada nəzarət altındadırlar ki, uşaqlar hətta kompüter arxasında oturanda belə müəllimlərin nəzarəti altında olur. Sosial şəbəkələrdən istifadə icazəsi var? Kino zalımız da var bizim. Bəli. Orada uşaqlar tarixi kinolar daha çox sevirlər. Yəni, ona da, yəni, şərait yaradırıq ki, yəni onlar tariximizdə. Yəni həftənin hər hansı bir günü müəyyən olur. Həftənin 6-cı günləri, bəli, sırf kino zalı. İstəyənlər mi, yoxsa məcbur edirsiniz hamınız kinoya? Məcbur deyil, xeyr. Qrupa şəklində də ola bilər, yəni yaş kriteriyalarını nəzərə alırıq. Yəni, tutalım, yekə qızlar hərdəsə onlara yəni uyğun kinolara baxırlar. Ən çox tarixi kinolar, ümumiyyətlə. Yəni, bir rəhbər ki, məsələn, çox gözəl bir aura, bir enerji alıram həqiqi mənada. Adətən bu bizi narahat edir çox zaman ki, necədir uşaq orada diqqət, yox, dövlət yaradır yox, bu imkanı orada və yəni əminəm ki, bizi izləyən izləyicilərimizin əksəriyyətinin də ağlında bu sual var.
Amma uşaqların sizə olan münasibəti artıq görürəm, sərbəst, yəni heç də Gestapo rejimi yoxdur. Bunu başa düşürəm ki, olmasındır. Təbii ki, müəyyən bir mənada bir dominant xarakter olmalıdır uşağın. Hər zaman bu belədir. İnsan çəkinməlidir, böyük olsun, kiçik olsun. İnsan 80 yaşına çatır, deyir ki, mənim, misal üçün, filan kəsin böyük, evdə mənim bir böyüyümün filan xüsusiyyəti var idi, deyir, çəkinir o. İstəsimiz çəkinmək olmalıdır, bu başqa məsələ. Hədisi uşaqlarda da, işçilərdə də bu məhsəmizin rəhbəri Nazlə xanımın təşəbbüsündən irəli gəlir ki, yəni bizə göstərdiyi ana qayğısı, əvvəlcə işçilərin ana qayğısını göstərir, sonra da uşaqlarımıza həqiqətən hansı birini danışdırsanız, bilirəm ki, əminəm ki, yəni onun haqqında gözəl sözlər deyirlər. Və görək yəni, ki, münasibətdən də uşaqlar sərbəstdir, rahatdırlar. Uşaqlarımızda həmişə var. Sevinirik, çox sevinirik ki, yəni belə uşaqlar böyüdə bilirik. Təbii, bu da sevindirici bir halda. Avtoritar xarakterli işçilərimiz yoxdur, elə tərbiyyəçilər yoxdur ki, avtoritar xarakterli olsun, yəni bu belə olmalıdır, xeyr. Yəqin ki, özü xüsusilə seçilir də, elə hər insanda gəl uşaq evində çalış, düzdür, ola bilər tərbiyyəçidir filan da, amma mənə gəlir ki, hər tərəfdən analiz eləyib işə götürür, çünki səbir tələb eləyib. Ümumiyyəcə, mənə elə gəlir ki, təhsil, tədris sahəsində çalışan hər kəs üçün yalnız diplom nəzərə alınmamalıdır. Diplomdan əvvəl psixoloji bir vəziyyəti, sağlığı, sağlamlığı, sizin vurğuladığınız kimi psixoloji durumu, sağlamlığı, ali təsirdən əlavə olaraq, uşaqlarla çox vaxt keçirilir. Onlar hər biri nəzərə alınır, sonra çünki burada uşaqlarla işlənilir. Hansı o uşaqlarla ki, onların bizə ehtiyacı var, onların sevgiyə, qayğıya ehtiyacı var. Onlarla elə işçilər işləməlidir ki, həqiqətən onların o boşluğunu doldura bilsin həyatlarında olan. O nöqteyi nəzərdən də bizdə hər bir işçilərimiz yəni o xarakterlərə uyğundur. Yəni, əminəm ki, elə uşaqlar var ki, elə tələbələriniz var ki, hətta onlar məzun olurlar sizdən, amma sizə bağlılığından ayrıla bilmirlər o uşaqlar. Ailə quran uşaqlarımız var ki, bizim ailə qruplar, sevgi ötürməliyik. Bəli, ailə qruplar öz övladları ilə gəlirlər, yəni onlar sözsüz. Yəni, bütün bunları görmək üçün, siz gəlib onları, yəni bütün bu dediklərimizi görmək üçün gəlib görməniz lazımdır. İnşallah, mütəmadiyyən çalışırıq ki, gələk, davam da, tələbi ki, davamı da olacaq, bizim defirimizin də davamı olacaq, amma fasilədən sonra. Adətən belə qaranlıq məqamlar çox vaxt elə fasilə zamanı üzə çıxır. Hansı ki, bayaqdan ağlımda sual var ki, burada sanki bacılar da var. Çünki bir-birlərinə bənziyirlər. Hətta arxada əyləşən xanımlar, bayaq operatorlarımız mənədir ki, ekizdilər, oxşuyurlarmış kimi. Bilmiyorum, ekizlər ya yox, amma bacıdılar. Ancaq bacıdılar. Bacıdılar. Gülmiyərə, ay olaq, mən niyə adını yadım? Gülnarə, Çinarə. Gülnarə, Çinarə. Siz bacısınız. Çinarə bacın maşallah danışır, edir. Sən yox. Həmişə belə olur da, ayrı bir tərəf. Yox, Çinarə də aktiv. Gözəl şehir demə qabiliyyəti var. Amma indi Çinarə hələ ki, Gülnarə mikrofonu ötürürsən bacını. Biraz bacını danışsın. Danışmaq istəmirsən. Artıq mən buradan ağız oxumaq qabiliyyətinə də sahib oluram. Yavaş-yavaş qonaqlarımın belə dilin altında yox da. Niyə istəmirsən danışmaq? Çinarə, bacın görsən nə qəşəyə danışdı. Eyni sinifdə təhsil alırsınız. Sən böyüksən. Sən böyüksən. Neçə yaş böyüksən? Adını, Çinarə. Adını familiyandı. Neçə yaş böyüksən? Bacını. Çinarə neçə yaşın var? 12. Çinarə Gülnarənin bacısıdır. Bəli. Gülnarə. Bu dəfə düz dedim adını. Bəli, mənlə üzbəyüzə əyləşən bizim yoldaşımız. Gülnarə və Çinarə. Hə. Çinarə danışacaqsan? Bax, müəllimələr deyir ki, Çinarə çox belə aktiv şagirddir. Qəşə şeirlər bilir. Sən nə olmaq istəyirsən? Bacın hüquqşünas olmaq istəyir. Kirəşmi sən heç gələcəkdə nə olasan? Müğənni olmaq istəyirəm. Necə? Müğənni. Müğənni olmaq istəyirsən. Bəlkə ona mahnı oxuyasan? Bax, hamı deyir ki, oxusun Çinarə səsini eşidir. Mən birinci dəfə də eşidirəm ki, Çinarə deyir, mən müğənni olmaq istəyirəm. İmaç olmaq istəyirəm, nə xəbəriniz yox idi. Ekskluziv olaraq sabahın nəvzində. Bax, Çinarə, bəlkə qəşək səsi oldu səni. Dəvət elədik bizdən. Amma Çinarənin gözəl şeir demək qabiliyyəti var. Kütləni özünə cəlb etmək qabiliyyəti var. Saz söz sənətini meyli var da bu tərəfdəndir. Bəli, bəli. Gözəl. Məsələn, biz tədbirlər hazırlayırıq həm bayramlarda, həm başqa özəl günlərdə. Çinarə orada gözəl rollar oynayır. Çox gözəl rollar oynayır. Yəni, qarşıda ilə hal-hazırda İlham əməmə hazırlaşır uşaqlarla 20 yanvarla bağlı. Orada Çinarənin rolu var.
Yəni gözəl övlad rolunda oynayır. Gözəl obrazlar yaradır. Yəni kütləni özünə cəlb edir. Bax o qədər gözəl qabiliyyəti var. Bu sənin üçün bir şans yaranmışdı Çinarə. Bəlkə bir rejissor baxır deyəcək ki, Çinarəni götürək bizdə himayəmizə gəlsin, bizdən qəşəng bir film çəkək. Çinarə deyir. Ola bilər. Niyə də olmasın? Niyə də olmasın? Bəli, bəs istedadlar ekranlar vasitəsilə işığa çıxır da, üzə çıxır. Sənin üçün biz də bu şəraiti yaratmışıq. Digər yoldaşlarımızdan şeir, mahnı nəsə ifa eləmək istəyən varmı? Yeriniz rahatdır, sizin odur. Rahat-rahat oturmuşsunuz, danışmaq istəmişsiniz. Arxada kimi ki, bacılara da söz verək. Mikrofonu ötürək, Çınarə. Qoy Çınarə. Çınarə hazırlaşmışdır. Çınarə şeir danışması ilə. Buyur qızım, danış. Elə əgəşək. Yaxşı qalx ayaq. Məsuliyyət hiss eləyir ayaq qalxır. Yəqin vətənpərvər. Lap istəyirsən irəli gəl. Keçir. Yox. Harda sənin üçün rahatdır oradadır. Bilirəm ki, onda sıxılacaqsan. Azadlığı istəmirəm. Zərrə-zərrə, qram-qram. Qolumdakı zəncirləri qram gərək, qram-qram. Azadlığı istəmirəm bir həb kimi, dərman kimi. İstəyirəm səma kimi, günəş kimi, cahan kimi. Çəkil. Çəkiləy qəsibkar, mən buyurduğun gür hissəsiyəm, gərək deyil sus qabula, mən ümmallar təşnəsiyəm. Çox sağ ol, Çınarə, təşəkkür edirik. Çınarədən ilham alan digər yoldaşlarımız, kim şeir demək istəyir? Ola bilər. Kim? Çoxdur, hamısı. Günarə. Sən, nə deyirsən? Çınarə, səndə musiqi ifası gözcülərə bak, yeri gəlmişkən, onu da deyək. Günlərin sərbəstliyi. Əslində hər biri ilham alır. Sadəcə niyəsə utanırlar. Təbii ki, ilk dəfə demək ilk dəfə deyil. İlk dəfə deyil. Bu yaxında dostlar verilişində olublar. Dostlar verilişində bütün veriliş bu uşaqlardan ibarət olubdur. Tez-tez çıxırlar efirlərə. Sadəcə bugün niyə utanırlar? Yəni biz bura top gətirsəydik, elə oynayardız. Qəşəng. Şehirdə deyərdiniz, mahnı. Çünki dostlarda məncə bu aktivitələrdə var, elə deyilmi? Mənim də bu kimi, bugün geyimləri sırf rəqsdən bağlıdır, ona görə o abu havada gəlməyə. Mənə dedik ki, artıq o aradadılar ki, gəlmişik, bura rəqs edəcək. Rəqsimiz olacaq yeri gəlmişkən, kim ifa edəcək bu rəqsi? Hansı rəqsidir? Siz. Geyimizə yer gəmişkən dəyişmişsiniz. Gürcü rəqsi demək. Bəli, gürcü rəqsi. Hə, bilir ki, indi izləyicilərimizə gözləyir. Biraz intizarda saxlayacağım izləyicilərimizə ki, fasilədən sonra anons edirəm. Fasilədən sonra. Var mı sizdə ansambl, qrup şəklində özünüzün yaratdığı, sizin nəzərinizdə fəaliyyət göstərən? Bizim müəssisəmizdə musiqi müəlliməmiz var ki, uşaqların rəqsləri ilə məşğul olur. İlham müəllimə də dəstək olur birlikdə. Lalə Qızlar ansambli. Biz özümüz belə ad qoymuşuq. Rəqs qrupu, Lalə. Bizim bax burada olan qızlarımız, hətta orada qalan uşaqlarımızdan da var ki, həmin qrupa aiddirlər. Lalə Qızlar rəqs qrupu. Bax belə bir özümüz qoyduğumuz, ad qoyduğumuz qrupumuz var. Uşaqların bu geyim məsələsi necə olur? Onlar öz istəklərini yazıb bildirə bilirlər mi? Nəyə ehtiyacları var və necə təmin olunur? Kim tərəfindən, hara münəccət olunur? Gündəlik qeym tərzləri, yoxsa çıxış üçün qeym tərzlərini mən məşğul oluram. Yəni, Nazlı xanımın təşəbbüsü ilə, yəni imkanlarımız daxilində, sağ olsun, yardım edən insanlar. Yəni, dövlət maliyyələşdirir. Bəli, bəzi məqamlar, qeymlər, belə milli qeymlər, yəni sırf rəqs qeymlərini özümüz təşkil edirik, yəni. Tədbirlər üçün tədbirlər olan geyimləri özünüz bəli, təşkil özünüz edirsiniz, təşkil amma təbii ki, gündəlik geyimləri bəli, bizim uşaqlarımızın geyimləri də verilir, məktəb ləvazimatları da verilir. Yəni, ildə bir dəfə, yəni bir ilə uyğun hər şeylərinə təmin olunurlar. Onun üçün də xüsusi təşəkkür edirik. Bir də məvacib alır mı uşaqlar? Yəni, mən bir dəfə belə bir məlumat var idi, çox ucuz bir miqdarda da olsun, yəni xərçlik üçün uşaq axı məktəbə gedir, bəlkə də bufetdən özünə nə isə alacaq. Normal olaraq da bir marketə getmək istəyir uşaq, yəni o qədər əlini qolu bağlamış bir vəziyyətdə olacaq. Yox, yox, ehtiyacı olan uşaqlarda olur. Yəni, xərçlik verilirmi, dövlət tərəfindən ayrılırmı? Məsəl üçün, gənc uşaq evdə filan qədər məbləq, bunu uşaqlara xərçlik kimi paylanılsın. Elə bir şey varmı? Elə bir xərçliklər uşaqlara məktəbə gedəndə verilmir. Amma tutaq ki, uşaq məktəbə gedir. Mən bayaq da qeyd etdim ki, uşağın qrup müəlliməsi uşaqla birlikdə gedir. Və uşağın məktəbdə ona lazım olan müəyyən şeyləri, yeməli, qidaları, içməli
sularıdır, soklarıdır. Onları özü ilə götürür orada uşaqlara. Tənəffüs zamanı uşaqlar. Yəni uşaqlar heç biri diqqətdən, sevgidən kənar qalmırlar. Amma xərçilikləri, yəni gündəlik onlara deyə xərçilik verilir, elə bir şey yoxdur. Aha, dəstək olan insanlardan daha çox nə hədiyə olur və hansı yaş kateqoriyasından müraciət edib gəlirlər? Uşaqların özləri desinlər. Yəni, hədiyələr alan olardı. Bax, ən çox hansı hədiyələri sevirsiniz ki, sizə gətirsinlər? Yeni ilə rəfəsində aldıqları hədiyələr. Siz hədiyələr gətirirlər, çünki viktoriyadan sonra hədiyə qazanırsınız. Hansı hədiyən daha çox gözləyirsiniz? Öz istəklərindən asılı olur. Onlar özləri vətəndaşlarla ünsiyyət yaradırlar, söhbətlər eləyirlər. Kimi nə ehtiyacı var? Gəlməmişdən əvvəl müraciət eləyən orada uşaqlara. O gəlməmişdən əvvəl müraciət eləyirlər ki, uşaqların məktəbdə olan saatlarına düşməsin, istirahət və yaxud da ki, dərs hazırlıqları saatlarına düşmə. Adətən çay saatlarında bərabər vaxt keçirdilər və orada onlar artıq uca söhbət əsnasında kimi nə ehtiyacı var, kimə daha çox nə lazımdır, özləri şəxsi fikirlərini özləri söyləyə bilirlər. Özləri də qonaq da hər nə vaxt istəsə həmin uşaqla yenidən gəlib görüşə bilir, istədiyi hədiyəsini alıb gətirə bilir. Yəni o şəraitlərin hər biri yaradılır. Hətta biz onu da əyləncə şəklinə salmışıq. Məsələn, bax yeni ildə, bu yaxında qeyd etdiyimiz yeni ildə əvvəlcədən uşaqların arzuları nə istəyir, hansı oyuncağı, tək paltar deyil, tək geyim deyil, oyuncaq da ola bilər, nəsə, nə istəsəz, Şaxta babaya məktub adlı, bax, belə bir əyləncəli yaratmışdıq ki, əyləncəli məqam, uşaqlar hərəsi öz fikirlərini Şaxta babaya məktubda, biz nə hədiyə istəyirik yeni ilə və o məktublar hər bir uşağın ayrı-ayrılıqda məktubu yazıldı, təqdim olundu və onların istəkləri Şaxta babanın hədiyəsi kimi elə qarşılandı. Sağ olsun gələn qonaqlarımız tərəfindən uşaqlara elə verildi. Kim nə hədiyə istəyər? Bax, ondan danışaq. Yəni, tutaq ki, biz gələciksə qonaq. Qonaq gələndə əlboş gələsi deyilik ki. Kim nə hədiyə istəyir? Sağ olsun, bax, uşaqlar qonağı əlboş da qəbul edib. Əlboş gələk sizə. Elə? Ay, Allah. O qədər ki, yəni bu uşaqlar həqiqətən də bizim gözü tox uşaqlardır. Həqiqətən bizdə yəni elə uşaq yoxdur ki, hansısa bir nəyəsə qarşı bir ac gözlüklə yanasın. Hər biri mədəniyyətli, hər biri özünü... Bax, burada necə görürsünüz, hər yerdə də elə. Hər zaman üstlərindədir. Hər bir şəraitləri, yaşayış tərzi, dövlət tərəfindən bütün lazım olan hər bir şeylə təmin olunur. Ona görə uşaqlarımız gözü tox böyüyürlər. Valideyn seçim edə bilir mi hansı uşaq evinə qoysun körpəsini? Bəli, o valideynin... Sizi yönləndirirsiniz, misal üçün, bizdə filan yaş kateqoriyasında yoxdur. Xeyr, o valideynin öz istəyinə asılıdır. Hal-hazırda Gəncədə neçə uşaq ev fəaliyyət göstərir bəs bu haqda? Gəncə uşaq evi bizim məhsəsidir. 3-18 yaş yalnız məhsəsidir. 3 yaşdan aşağı var. Bəli, 2 məhsə, 0-3 yaş edilər, körpələr evidir. Sos uşaq kəndi. Sadəcə orada elə bir ailə şəklində yaşayır. Valideyn bax qeyd elədiniz ki, əgər ailədə... Yox, xeyr, o sığınacaqlardadır. Oradakı işçilər, elə bir tərbiyyətçilər belə deyək, gecə gündüz onlarla qalırlar. Biz, məsələn, növbə ilə işləyirik. Belə onu soruşacaqdım ki, gecə növbəsində uşaqların yatmağı var, gecə dayələrimiz gəlir. Bəli, gecə dayələrimiz gəlir. Hər qrupanın öz gecə dayəsi var, gecə dayələrinə təhvil verilir. Onlar da səhərə qədər uşaqlarla, yəni orada uşaqlara nəzarət edirlər. Hər qrupanın özündə, ayrı-ayrılıqda. Yəni, bir an belə bu uşaqlar kimsəsiz qalmırlar da, hər an onların yanlarında tərbiyyətçi də olur, dayələri də olur, başqa texnik işçilər. Hər an bu uşaqlar nəzarət altında olur. Bəs qız uşaqları da və oğlan uşaqları da var, elə deyilmi uşaqlar evində? Bina ayrı mı olur, eyni binadan mı olur? Hər halda müəyyən bir mənada yataq otaqlarda eyni olacaq deyil. Eyni binada qruplar ayrı şəkilindədir. Qruplar ayrı şəkilindədir. Oğlanların qrupu ayrıdır, qızların qrupu ayrıdır. Aşağı yaş qruplarında qarışıq uşaqlardır. Həm oğlan, həm qız. Hansı ki, az yaşlı məktəbə qədər qruplar, bəli. Orada qarışıqdır, bəli. Ancaq yuxarı yaş qalxdıqca qruplar bölünür. Artıq ondan yaşı tamamlandıqca qızlar qızların qrupasına, oğlanlar oğlanların qrupasına verilir. Amma yemək zamanı yemək saatlarda elə deyil. Yemək xanamızda hər biri bir yerdə olur, orada oca ayrıcalıq yoxdur. Hər biri eyni yerdə. Gecə saat 3-də uşaqlar acanda vəziyyət necə olur? Gecə tez-tez acan bir insan olur. Yemək yeməkə bir imkan var. Bir
Gecə acanda nə edirsiniz uşaqlar? Sakitcə bir barmağınızın ucunda gedirsiniz yemək yeməyə mətbəxə ki, görək nə var, nə yox deyə. Özlərinin hər birinin ayrı-ayrıqda rəfləri olur. Orada ola bilər özlərinin. Amma ümumiyyətcə bu uşaqlar rejimlə qidalanırlar. Yəni ki, səhər, günorta, axşam arada yeməklə, günorta səhər yeməyi arasında nahar vaxtında arada mütləq çay saatları meyvə. Yəni bunlar rejimlə qidalanırlar. Amma yenə də yəni, düzdür, biz belə deyirik də bəlkə kimsə fikirləşir ki, qida vaxtını məsələn 3 dəfə yeyib uşaq 4-cü yemək istəyir. Yəni belə bir qadağa yoxdur ki, abla yeyə bilməzsən. Yaxud da su içmək istəyir, çay içmək istəyir ki, biz xalq olaraq sevirik axı çayı ümumiyyətcə. Dəqiqə başı ilə çay içək. Sevindirici haldır ki, bizim uşaqlarda paylaşmağı da çox sevirlər. Bir nələrsə olsa, məsələn, mütləq onlar onu bir-birlərindən paylaşırlar. O da biz sevinirik ona. Nə gözəl. Bacılar eyni otaqlarda olur. Bəli, eyni. Bəs bir qızlar arasında çox vaxt düşür, ha, dava. Qızlar arasında bir davalar yaşayırsınız. Yaman gülürlər, 100% dava düşür. Olanda olur. Hamının evində olduğu qədər. Bilirəm də, yəni oğlan uşaqlarında bəlkə də o qədər çox rast gəlməz ya da qız uşaqlarında tez-tez olur. Söz tərs düşür, yəni mütləq şəkildə o dava da olacaq. Kim dalaşır ən çox? Bacılar. Yox, Çinar, məncə sən çox risk eləmə. Bacın belə qoldan güclü görsənir, bilmirəm. Razılaşmışsa. Küsmək yoxdur bunlarda, yəni bir-birini incitmək yoxdur. Bacın səndən güclüdür. Aa, Çinarə. İdmana getmir Çinar, məncə sən də onda idmana get. Oğlan uşaqları və qız uşaqlarının seçimi, məsəl üçün, dərnəklər olsun, gələcəkdə iş seçimi olsun, daha çox hansı istiqamətdə olur? Oğlanların, bax, bayaq Murad da qeyd elədi, idmanı çox sevirlər, idmanla bağlı. Dərnəkləri... Yəni, idman necə idmanı gedir? Misal üçün, judo, aikido, taekwondo? Bəli, hətta elə, müəllimlər aparır. Xüsusi məktəblər, idman məktəblərinə yönləndirirlər, gedirlər uşaqlarımız, boksa gedənlərimiz var, futbol daha çox sevir oğlanlarımız. Qabaqki məzunlarımızın arasında bərbərlik kursuna gedən daha çox uşaqlarımız var idi ki, onlar bərbərliyi daha çox üstün tutdular, sevirdilər. O sənəti də sevə-sevə də kurslara da gedirdilər. Kurslardan buraxılışları da oldu və hal-hazırda indi həmin sənətlərini davam etdirirlər də. Biz də efirimizi davam etdirəcəyik, amma hal-hazırda fasilənin zamanıdır. Chamo konda alvis bichamona tali adekna potomi abesakwa bichamona tali Thank you.
Gülər, təşəkkür eləyirik gözəl rəqs ifası üçün. Nə qədər müddətə hazırlaşmışdınız bu rəqsi? Bu rəqsi hardasa bir həftəyə deyərəm. Tam hazır olmaq. Uşaqların özləri müraciət edə bilirlərmi ki, məsələn, ləzginq oynamaq istəyirəm, bən, yoxda yallı oynamaq istəyirəm. Özlərinin seçimi olur. Ritmi daha çox sevirlər. Ritmi daha çox sevirlər, bəli. Bəs 3-6 yaş arasında necə var uşaqlarda rəqs dərsləri? Bəli, sözsüz ki, onların da öz yaş tərzlərinə uyğun. Onların balaca səhnəcikləri çox maraqlı olur. Ayrıdır da, təbii ki, elə deyil. Bəli, 2-6 yaş qrupundakı uşaqların məşğul olduğu səhnələr ayrı. 6 yaş sonrası da fərqli. Bəli. Hər yaş qrupunun özünün tərbiyəçiləri, öz işçiləri var. Proqram kim tərtib eləyir bəs? Belə deyək, bizim ümumimiz iş planımız olur. İlin əvvəlində, tədris ilinin əvvəlində hər ümumilikdə biz iş planı hazırlayırıq rəhbərliklə birlikdə. Daha sonra yoxlanılır və uyğun. Yəni dövlətin tərtib etmiş olduğu müəyyən bir plan var. O plan əsasında çalışılır. Bəli, o plan əsasında hazırlanır. Bəli, iş planı hazırlanır və hərə öz iş planı üzrə işləyir. Hal-hazırda var heç orta məktəbdə təhsil almayan? Az burada yoxdur, amma ümumiyyətcə uşaq evində, hə, az yaşlı qrupda var. Sinifdə almaq. Digər yoldaşlarımızın da istəyir, bir səsini işləyək. Artıq bəlkə bir saatı geridə qoyduq ki, bizlə bərabərdilər. Eşdə, bax, mikrofon var qızlar orada. Siz orada ki, mikrofonu götürün, danışın. Nə qəşəyə baxırsınız mikrofonu? Heç ki, sənin almaq istəmir mikrofonu. Salam, mən Ayşən Quliyeva, 12 yaşım var. 12 yaşım var. Haradasa 6-cı sinifdə. Bəli. Təhsil alsan. Sən gələcəkdə hansı ixtisasa sahib olmaq istəyirsən? Riyaziyyat müəlliməsi olmaq istəyirəm. Riyaziyyat müəlliməsi. Riyaziyyat müəlliməsi olmaq. Səbəb? Riyaziyyat sevdiyim üçün. Riyaziyyatı sevmirlər axı. Hələ bu siniflərdə heç sevmirlər. İnformatikanı sevdiyinə görə, yəni o fənn üzrə. Müəllimindən ola bilərmi müəllimini çox istəyirsən ona görə? Yox, həm müəllimim görə, həm də riyaziyyata önəm verirəm. Bax, sən milli geyimdəsən, bilirəm. Amma hansı janrda daha çox sevirsən rəqs eləməyi? Milli. Milli rəqslər daha çox sevir. Var ritm rəqsi canlı-canlı burada bizim üçün göstərmək, performans göstərmək istəyən yoldaşlarımız olarsa, bu musiqimiz də var. İstəyən var. Digər yoldaşlarımız təbii ki, geyimləri uyğun olanlardan gelir söhbət. Eşdək mi sən də? Mən Abdiyeva Vəfam, 9-cu sinifdə oxuyuram, 14 yaşım var. Uşaqların hər birisi eyni nömrəli məktəbdəmi təhsil alır? 34 sayılır. Bəli, 34 sayılır. Sırf uşaq evinin... Yəni, bu elə mütləq şəkilli deyil. Əvvəllər bizim uşaqlar yaxın olduğu üçün, 15 nömrəli, 18 nömrəli belə dağınıq... Yəni, sırf elə bir qayda yoxdur ki, bir məktəbdə olsunlar. Sadəcə bizə yaxın olduğu üçün, bizim məhsəmizə yaxın olduğu üçün, həmin məktəbin direktoru Yuris Məlmə də buradan təşəkkür edik. Bütün uşaq evin uşaqlarını elə öz başına yığıb da, hamısı orada oxuyurlar, orada təhsil alırlar. Mən təhsil sahəsində belə bir ayrı seçkiliyin olmamağı ilə mənə elə gəlir ki, daha yaxşıdır. Sizin üçün də uyğun olan bir də nəqliyyat vasitəsi ilə mi gedir, yoxsa yaxın məsafə onu görür? Bir yerdə gedib gəlməyi sevirlər deyə uşaqlar, bacı qardaşlar var hansı ki, bir yerdə gedirlər, gəlirlər. Hamısı orta məktəbdə təhsil alırlar. Sözün varsa eşidək, yoxsa da yoldaşın ötür mikrofonu. Mən Litvin Valiyeva 8-ci sinifdə oxuyuram. Bacınla neyni sinifdə oxuyursunuz yoxsa? Bacı neçən sinifdədir? 7-ci. Mən Litvinova Vüsalə, 12 yaşım var, 7-ci sinifdə oxuyuram. Adın necə oldu? Vüsalə. Vüsalə. 7-ci sinifdə təhsil alırsan. Bəli. Qiymətlərin yaxşıdır mı? Bəli. Bəli. Müəllimələrin bilir ha qiymətlər. Normaldır. Sən hansı ixtisas seçmək istəyirsən Vüsalə? Vüsalə zərbət. İngilis dil müəlliməsi. Xarici dil. Yəqin ki, gedirsən kursa da, elə deyilmi? Bəli. Yaxşıdır vəziyyət? Bəli. Peki, ingilis dilini də sağlamayardım, bax, bizim izləyicilərimizin. Qalsın növbəsi dəfiyə. Yaxşı. Bilirik əslində, tamam. Əslində, hə, bilirik. Və təbii ki, normal olaraq, efir həyəcəni auditoriya qarşısında çox insan risk eləmir. Yoldaşını da aşmaq istəmir, belə başa düşürəm. Özün təqdim elədi, Əsmər. Ad soyadını işdə heç olmasa. Adını soyun. Mən Kazma Vəsmə. Mikrofon istəmir. İkinci
ikinci sınıfda oxuyur. O geç bize kabul olunduğu için təhsildən kənar olubdu. Ona göre bəli. Yani belə hallarda. Təzdənən bəli olur. Bərpa eləyin təzdənən məktəbə. Sınıfdan sınıfa atlamaq kimi bir imkanı var mı? Xeyr. Geri qalmasın deyə məktəbə məktəbdən yayındırıldığına görə bizə qəbul olduqda artıq o məktəbə getmirdi. Ona görə də birinci sinifdən məktəbə başlayıbdı. Bəs belə gənclər olanda, uşaqlar olanda məktəbə qədər hazırlıq kursunu keçirlər mi? Yoxsa birbaşa artıq məktəbə başlayırlar? Qiymətlərin necədir bəs səni? Qiymətləri yaxşı. Neçə yaşı var idi? Hazırlıq kursunu müəllimələrimiz sağ olsunlar. Onlar özləri məşğul olurlar. Amma məktəbə qədər hazırlıq kursunu elə deyilmi? Bəli. Məktəbə qədər hazırlıq kursları məktəbdəki hal-hazırda fəaliyyət göstərir. Ora gedirlər balacalarımız. Məktəbə qədər qrupda məktəbə qədər hazırlıqlar Raziya müəllimənin ilə hal-hazırda qrup elədi. Bağça tipli öyrədilir. Ancaq onlar uca birinci sinifə qədəm qoymamışdan qabaq məktəbə qədər hazırlığa gedirlər. O sıfırıncı sinif deyirlər, oradan gedirlər, məktəbin özünə gedirlər. Amma oradan gələndə də yenə o ev tapşırıqları olur. Siz hərçisi ibtidai sinifdə təhsil alan uşaqlar da kömək edirsiniz. Bəli, bəli, bəli. Ev tapşırıqlarının hər birini özümüz edirik. Çünki bu kurikulum sistemi gətirildi, təhsil sistemində biraz dəyişikliklər baş verdi falan. Uşaqlar üçün də artıq mənə elə gəlir ki, bir az çətinləşdi və yaxud da belə deyək də bizim öyrəşdiyimiz təhsil sisteminin fərqli olduğuna görə bizə çətin gəlir. Ona görə mən düşünürəm ki, uşaqların da dəstəyə ehtiyacı olur. Gülnarə. Düz dedim. Gülnarə, düz dedim. Mikrofon əlində deyil, bu nəsə belə bir sözün var, sən də danışacaqsan, fikir bildirəcəksən. Var sözünü eşidək? Yoxdur. Viktorinalardan bəhs eləmişsiniz. Hansı viktorinalar keçirirsiniz? Bir də gəlin burada sizə təşkil eləyə bilir viktorina. Zəkə oyunları daha çox keçirilir bunlarla. Yəni, sırf zəkə oyunlarını sevirlər. Biz orada daha mübahisəli rəqabət olur, mübahisə olur. Sevirlər elə oyunları. Kitab yarışı sevirlər. Kitab oxumağı necə sevirsiniz mi? Hədiyə edirlərsə kitabı. Bəli, dəqiqə ilə kitab oxumağı çox sevirlər. Ən sevimli məqamdır ki, bir dəqiqədə neçə söz oxuruq. Qım saatinə baxırsınız. Ən sevimli məqam odur bizim viktorinalarda. Oxumağı sevmək gözəldir. Sevirlər. Mütləq şəkildə oxuyun. Çünki onları oxumağa yönləndirilir, həvəsləndirilir yəni. Bizim balaca dostlarımıza danışsın mı? Eşidək. Əlbala da, yəni, ümumiyyətlə, bütün tədbirlərdə çox yaxşı iştirak edib. Bu yaxında Gülmürə müəllimənin təcəbbüsü ilə, üzr istəyirəm, təcəbbüsü ilə bir yaxşı səhnə qurmuşdular. Orada Əlbalanın gözəl bir rolu var idi. Sözünüzü təqdim edin Gülmürə müəllimə. Bizim iş planlarımıza uyğun olaraq hər bir əlamətlər günləri, bayram günləri, təntənəli günlər, o cümlədən bütün iş planında göstərilən mövzular, vətənpərvərlik mövzuları olsun. Həmin mövzulara aid özümüzün gündəlik məşğələ saatlarımız olur ki, uşaqları həmin məşğələlərdə inkişaf etdirməyə çalışırıq. Həmin mövzulu geniş danışırılır, həmin mövzularda mövzulara aid səhnəciklər yaratmağa çalışırıq, ədəbi səhnələr yaratmağa çalışırıq, uşaqları nitq inkişafını daha mükəmməlləşdirmək üçün belə bir sahələrimiz çoxdur iş planımız üzrə. İstədiyiniz kimi nəticə əldə edə bilirsiniz bəli, mi? Bəli. Biraz da səbir tələb edir. Uşaqlar bəli. Da bilirəm diqqətli olur. Sevirlər. Uşaqlar məşğələlərimizi çox sevirlər. Sevirlər. Sevə-sevə edirlər. Bəli. Səhnəni sevirlər. Səhnələşmiş obrazları sevirlər. Obrazları sevirlər. Şeiri sevirlər. Bir yaxın var elə bir tədbir. Bəyək qeyd etdim, 20 yanvar hadisəsinlə bağlı tədbir hazırlanır. Yeni il. Yəni, öz aranızda mı qeyd olunur, yoxsa belə ictimaiyyətə açıq bir şəkildə qatılmaq olar mı? Yəni, sırf uşaqlarımızın özünün. Özümüzdə olur, qonaqlar dəvət olunur. Tədbir şəkilli. Tədbir şəkilli. Hər bir yaş kateqoriyasından qatılırlar. Bəli, bəli, bəli. Qrup şəklində də olur, hər bir kateqoriyaya aid olan səhnələr də olur, öz qruplarda uyğun səhnələr də olur. Uşaqların yaş həddinə görə həmin səhnəliciklər həmin şəkildə tərtib edilir. Məsələn, bu balaca xanımımız gözəl tıxdıq xanımı hazırlamışdı. Tıxdıq xanımı gözəl bir şəkildə oynamışdı. Özünə də yaraşır tıxdıq xanım. Eynən, o obraza uyğundur. Çox gözəl oynamışdı. Eşidək sizdə. Elə mikrofon səndət, gəl səni tanıya. Özünü təqdim et, Əlbala. Adım Əlbala, Əlbaladır. 4-cü sinifdə oxuyuram.
4-cü. Səsin niyə tutuldu Əli bala? Burada tutulub yoxsa nor, nəsə soyuq su içmişsin? Əli balanın səsində biraz elə qalanlıqlar var. Səsin özü elədi, hə. Səsin özü elədi. Əli bala. Axırıncı dəfə hansı rolda oynamışdın Əli bala? Nizami Gəncəli. Sevirsən səhnədə olmağı? Bəli. Rəqs ifa edəcəksən, mən belə başa düşürəm sonlara doğru. Şeir falan da söyləmək istəyirsən? Xeyr. Qısa konkret, xeyr. Xeyr istəmir. Tıxtıq xanım eşitəkmi? Zamanımız var, fasiliyə ayrılırıq, yoxsa... Danış, mən yandım. Tıxtıq xanım eşitək, sonra fasiliyə ayrılırıq. Şeirini söylə. Özünü təqdim et. Şeir söyləyə bilərsən, biz adın nə idi, əvvəlcə unutmuşum. Jale. Jale. Sən üçüncü sinifdə oxuyursan Jale? İkinci. İkinci sinifdə oxuyursan, yaxşı oxuyursan dərslərini. Bəli. Sevirsən oxumağı, məktəbi sevirsən mi? Əsas məsələ. Şeir söyləyəcəksən bizə elə. Hansı şeiri? Söylə. İstəyirsən sən dəqiqləşdir, biz keçək fasiləyə, fasilədən qayıdan kim səndən şeir eşitəyə olar mı? Keçə dalaq eləyəsən. Sabahın nəbzi Jalənin gözəl şeiri ilə davam eləyəcək. Jaləni eşidirik. Bu çirəhli bayrağım gözümün ışığıdır. Azadlıq yaxşımda doğan göy uşağıdır. Üstündəsi ay ıldır, gəlir mənim xoşuma. Ay yüzəyə bənzər, ıldız onun qarşına. Bu çirəhli bayraq bizə təsəlli dil dayaqdır. Yolumuzun üstündə sıx çatan mayaqdır. Aferin. Təşəkkür edirik, Zənət. Çox sağ ol. Başqa şey söyləmək istəyən var. Eşidək sizdə. Hansı şeyi söyləyəsən deyək? Atatürk. Özgürlük şarkısı bizim şarkımız. Yurd üçün, ulus üçün hep çalışarız. Vatanı yüksətmək tək amancımız. Bizlər Atatürk çocuklarıyız. Dostluqla dop dolu yürəklərimiz dünya çocukları. Hep kardeşimiz, barışdan yana inancılarımız. Bizlər Atatürk çocuklarıyız. Çox sağ ol, Əzim. Sənin adın necə oldu? Adını da biləkmi? Hüseynli Münəvvər. Münəvvər. Ay, nə gözəl adın var sənin. Sevil qızımızın da şeyini var. Özün təqdim elə, Sevil. Ayrıca. Özün təqdim elə, alın. Mən Nəsbova Sevil, 4-cü sınıfda oxuyuram. Şey söyləyəcəksən deyə başa düşürəm. Hansı şey söyləyirsən? Bir millət, üç dövlət. Aha, fasilə zamanı konsolosluqda dediniz ki, çıxışlar olur, deyilmi? O zaman uşaqlar hətta türk dilində də şeirlər söyləyirlər. Türk dilində mükəmməl şeirlər söyləyirlər. Bəli. İşte yəni milləti iç dövlət, eyni arzu, eyni niyyət, hər ikisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Bir milləti iç dövlət, eyni arzu, eyni niyyət, hər ikisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Ana yurda yuva qurdum, ata yurda könül verdim, ana yurda, ata yurda, Azərbaycan, Türkiyə. Birdir bizim hər halımız, diləyimiz, amalımız, bayraqlarda hilalımız, Azərbaycan, Türkiyə. Çox sağ ol. Orada bir yoldaşımız var, belə ortada durub, elə baxır ki, mənə baxmayın. Adı səyətini işləyən azalar mı? Abbasov Nəzirin. Nəzirin. Nəzir, şeir bilirsən, əminəm ki, bilirsən. Söyləmək istəyərsənmi? Söylə. İstəyirsən, söyləmək şeir. O zaman eşitək sən də. Hansı şeir söyləyirsən? El bir içişən mənimsən, yudun yuvan məskənimsən, anam doğma vətənimsən, ailamı könüm zadan, Azərbaycan, Azərbaycan. Sən bir uşaq, mən bir ana, o da ölçü bağlayamsan, hansı səhvdə, hansı yana, et yuvam, yuvamsansın, elim girim, abonsansın. Çox sağ olun, Şağır Təş. Başqa şeir söyləmək, mahnı oxumaq, rəqs eləmək istəyən var mı? Bir rəqsimiz qalıb, onu sonra saxlayacaq da. Bizim igidlərimiz bizim üçün gözəl bir rəqs performansı sərgiləyəcəklər. Çınara dedi, qəşəng səsin var, biz Çınaranı gözlədik. Çınar qəşəng. İxtisarla söyləyir, gözəl şey söyləmək qabiliyyəti var ki, o yaşadığı, söylədiyi şeiri, oynadığı obrazı yaşayır. Bax, Çınarada o yüksək qabiliyyət var. Günayda da var, Gülnarədə də var o qabiliyyət ki, yaşaya yaşaya söylüyürlər, oynuyorlar obrazları. Günayrənin bir anama məktub şeiri var idi. Hə, biz onu kompozisiya şəklində kiçik bir səhnə kimi hazırlamışdıq. İstəsə, əgər özü istəyirsə, təbii, yəni təbii, ki, özü istəyirsə, işi də ifa edə bilər. İstəyir. Onu, olsun, nə qədər istəyirsən, o qədərdir. Otur, de. Salam ana,
sənə məktub yazıram. Necə sən anacan, sənsiz, pisəm mən. Yazmağı öyrətdi burada müəlliməm, darxıram sənsiz, harda qaldın sən. Bugün 7 yaşım tamam olubdur, ana, gözləyirəm, yenə gəlmirsən. Ağlamadım ancaq gözlərim dolubdur. Dedim, bəlkə məni çox istəmirsən. Ax, bu 11-ci məktubdur yazıram sənə. Ana, gözləyirəm, yenə gəlmirsən. Bura uşaq evi, qız dedi mənə. İnanmadım, dedim, yalan deyirsən. Axı, bilirəm ki, məni yatmazsan. Rəfiqəm çox olsun deyə məni gətirdin. Amma istəmirəm, gəl apar məni. Qoy görsün hamı ki, məni sevirsən. Yadında atama zəng etmək üçün izinsiz telefonunu götürmüşdüm mən. Söz verirəm sənə bir də izinsiz əşyalarını heç tərpətməyəcəyəm. Səni çox incitdim. Sən də dağ bastın qaşıqla əlimə. İzi var hələ də. İndi hər gecə yatmazdan əvvəl o izi öpürəm sən yoxsan deyə. Yadımdadır atam evin ortasında, üstündə ağ parça məncə yatırdı. Hamı ağlayırdı, amma sən ağlamırdın. Anlaya bilmirdim nələr olubdur. Niyə dayılarım çiynində atamı apardılar, bir də gəlmədi. Nənəm dedi mənə, mən soruşanda, Allah baba onu yanına alıbdır. Atam məni sevir, yuxuma gəlir, gözəl qızım deyib, öpür üzümdən. Mən də yalvarıram, atacan, getmə, getsən məni də apar özünlə. Oyanıram getmiş, çox ağlayıram, axı mən yenə yalnız qalıram. Ana, bilirsən, mən burada heç yaxşı deyiləm. Bugün 420 gün oldu buradayam, bir gündə çıxmadı atam yadımdan. Bilirəm ki, sən də məktub yazırsan. Yazılarında yəqin məni öpürsən, gözəl qızım deyirsən. Ana, gözləyirəm, yenə gəlmirsən. Qız, bilsəm qoymazdım şiir söyləyəsən. Bu nə idi belə? Çınarə bu kompozisiyanı hazırlayanda 7 yaşı var idi. Yəni ki, Çınarənin özünü bugün yazmış oldu. İndi neçə yaşı var? 12. 12. Düzü, biz qəmli notlara bugün toxunmaq istəmirdik, amma bu şeirdən sonra mən məcburam onu deyim. Mən burdan bütün uşaqlara, yer üzün uşaqlarına bir arzum var. Onlara isti ana qucağı arzu edirəm. Ailə arzu edirəm. Ən gözəl, ən yüksək dəbdəbəli ev hər bir uşaq üçün ana qucağıdır. Ana qucağından gözəl ev ola bilməz. Burdan bütün uşaqlara sevgi dolu həyat arzu edirəm, amma bir məqamı da mən qürurla, sevinclə onu da deyim ki, bugün bu uşaqların heç biri tək deyirlər. Çünki bu uşaqların arxasında dövlətimiz durur, bizlər varıq, sizlər varsız, vətəni sevən insanlar var ki, bunlar heç də tək deyirlər. Siz, yəni, hər zaman bizim ürəyimizdəsiz, bizim qəlbimizdəsiz, dövlətimizin nəzərindəsiz. Bu, bizim üçün çox sevindirici bir haldır. Biz də bir dövlət qulluqçuları, dövlətçiləri olaraq dövlətimizin getdiyi o yolla biz də gedirik ki, bu uşaqların daim biz üzərlərində, sevgimiz daim bunların üzərlərindədir. Əsas sevgidir. Bütün, gəlin, belə deyim, yer üzünün heç bir uşağını millətlərə, irqlərə, mənsub olduğu ailələrə bölməyək. Əksinə, uşaqlar arasında sevgimizi bölək. Çünki onların sevgiyə ehtiyacı var. Uşaqlar bizim gələcəyimizdir. Bu uşaqların timsalında da bütün uşaqları bağrıma basıb öpürəm. Biz özümüz uşaqlarını işləyirik deyə bizim ən zərif, ən qaynar yerimiz elə uşaqlardır. Öpürəm hər birinci uşaqları və ekran başından bizi izləyən bütün uşaqları bağrıma basıram. Amma bunu da vurgulamalıdır ki, ümumiyyətcə, valideyn himayəsində olsun, olmasın, dövlət 18 yaşına qədər bütün uşaqları öz nəzərində saxlayır. Çünki əslində 18 yaşına qədər uşağın psixoloji cəhətdən də mənəvi olaraq da elə bir yaş dövrüdə, elə bir mərhələsi ki, həyatında, yəni gələcək həyatı üçün silinməz izlərin buraxıldığı bir dövrdür. Mən bunu belə düşünürəm ki, çox ailələr var ki, ailə daxilində şiddət var, psixoloji mobbing var.
qadına qarşı şiddət var və s. və belə mühitdə bir insan kimi də mənə gəlir ki, biz də yavaşma tərzimizdə o insanı yönləndirməliyik. Yəni bu şəraitdə şiddət içərisində bir uşağı böyütməyin özü belə yanlışdır. Bəlkə biz fikirləşirik ki, ay yox mən uşağımı harasa kiməsə etibar edə bilmirəm. Xeyr. Əgər düzgün bir şəraitdə, düzgün bir aroda övlad tərbiyəli böyüdə bilmiriksə, dövlətə əmanət eləməliyik. Orada çünki ayrı bir şey məqam qeyd elədi ki, əlimə qaşıqla dağ basmışdı misalı. Mənə gəlir ki, bax heç uşaq evində belə bir şeydən söhbət gedə bilməz. Mümkün deyil. Yəni gəlsə valideynlər hətta bunu edirlər. Birincisi bizim buna ixtiyarımız yoxdur, ikincisi də buna bizim vicdanımız yol verməz. Mümkün deyil. Yəni bəli mən onaylamıram da türklər deməli ki, belə bir halı valideyn tərəfindən belə olsa uşaqlara şiddət hər mənada bu sözlə də ola bilər, fiziki də ola bilər. Yəni əsla və qətiyyən qəbul edilməz bir şeydir. Çünki dövlətimiz də onun qarşısını almağa çalışır. Elə bir hallar baş verdikdə ailələrdə var da, elə bir ailələr var ki, uşağı təhsildən yayındırırlar, dilənçilik etməyə məcbur edirlər, şiddət görürlər, işgəncələr görürlər və həmin ailələrə aidiyyatı qurumlar nəzarət yetirir və həmin uşaqları ailədən bu məqamda var elə gözəl elə yerinə düşdü. Məsəl üçün mənim qonşumda əgər belə bir hal müşahidə edirəmsə, uşaq üçün əlverişli şəraitin olmadığı qənaətindəyəmsə, yəni dövlət həmin uşağı ailədən almaq iqtidarındadır deyə bilərəm, elə deyilmi? Alıb uşaqlar evinə də verilə bilər. O uşağı həmin ailədən götürüb uşaq evlərində yerləşdirilir və yenidən həmin ailələrlə psixoloji söhbətlər aparılır. Vaxt keçirilir, onların sıradan marifləndirilir və əgər sonunda həmin uşağı ailələrə yenidən qaytarmaq imkanı var. Elə bir hadisələr də çox rast gəlmir. Əgər ola bilir də ailədə keçici krizlər deyirik. Bəli, yəni müvəqqəti demək olar ki, o uşaq götürülür, o ailələrlə məşğul olunur, marifləndirici söhbətlər gedir, psixoloji durumları yoxlanılır və yenidən ailəyə uşağı qaytarıla bilir. O hadisələr tez-tez rast gəlinir. Yəni ki, amma bu Gülmürə xanım qeyd etdiyi kimi yol verilməzdir. Yəni ki, hansı ailədə ki, uşaq şiddətə məruz qalır, istismar olunur, az yaşlı uşaqlar ilə olur, işlədilir, evə pul gətirmək məqsədi ilə dilənçilə yönləndirir. Əgər bundan xəbərdar olunursa, aidiyyatı qurumlar həmin uşağı xanım qeyd etdiyi kimi mütləq şəkildə o ailədən götürüb dövlət himayəsinə verir. Çünki bu birbaş uşağın gələcəyinə müdaxilə etmək deməkdir. Elə əbəs yeri demir ki, 18 yaşına qədər heç bir faktor əsas verə bilməz ki, valideyn uşaq mən öz uşağımdır, döyüm, nə bilim, alçaldım, təhqir eləyim və s. Elə bir qanun yoxdur. Uşaq hüquqlarının müdafiəsi günündə bizim də xırda səhnəciklərimiz olur. Uşaqlar öz hüquqlarını bilmək, dövlət tərəfindən göstərilən qayğı necə olur? Səhnələşdirilmiş bir səhnəmiz var idi. Mən elə onu vurgulamaq istəyirdim. Bu dəqiqə hansı uşaqdan soruşsanız hüquqları haqqında? Hamısı bilirlər. Yəni, çox gözəl, yəni mariflendiririk. Maddələrini də bilirlər, hər bir uşağın 18 yaşına qədər təhsil almaq, işləməmək hüququ var. Çalışdırıla bilməz. Bəli, 18 yaşına qədər. Bu hətta belə deyək, ailə arasında problemin aliment məsələlərində də eyni şəkildədir ki, ata əgər aliment ödəyirsə 18 yaşına qədər məcburdur. Övladın işləyib işləməməyindən asılı olmayaraq mütləq şəkildə. Təbii ki, digər uşaqlarımız üçün də keçərlidir. Bax, əsas da bu məqamı mən çox istəyirəm ki, özündən əmin, inamlı gənclərimizin sayı çox olsun. İstər ailədə olsun, uşaq evlərində olsun, məktəblərdə olsun, bu aşılanmalıdır. Uşaq özünə inanmalıdır, güvənməlidir. Heç vaxt ay nə bilim çoxdur cəmiyyətdə atası həyatını itirən, anası həyatını itirən, hər iki valideyni itirən, hər mənada ola bilər indi. Valideynin baxa bilmək gücü, iqtidarı olmur, heç kəsi də buna görə qınaya bilmərik təbii ki. Yenə də bizim cəmiyyətimizdə özünə inanan, inamlı, ayaqların üstündə dura bilən gənclərə ehtiyacımız var. Yenə bilirsiniz necə, düz deyirik 18 yaşdan sonra dövlət deyinir, dövlətin əslində dəstəyi var. Qeyd elədiyimiz kimi, qeydiyyatda əgər ata, ana yoxdursa da, bu uşağı evdən də təmin eləyirlər ki, mən bu məlumatı da bugün öyrəndim. Uşağın özündə də olmalıdır, sözsüz ki, bəli, çünki məsəl üçün deyirsiniz Bakıda deyib, Gəncədə məsəl üçün uşaq öz daxilinə qapalı böyüyüb, çox sosiallaşa bilməz. Bu uşaq get Bakıda nə işlə məşğul olacaq? O qədər olsun ki, ev, o evin içində bir çörək gətirən lazımdır. Kiməsə əl açmadan, kimdənsə nəsə, mən hətta biz necə fikirləşirəm, bir çox hallarda
atası rəhmətə gedən övladlar da var, elə deyilmi? Ana nə edir? Çıxış yolunu uşaqlar evinə qoyur. Düzdür, istisna olunan vəziyyətlər var, amma əksər halda niyə biz əksərində bunu görürük ki, ana gedir başqa bir insandan ailə qurur, evladı uşaq evinə qoyur, özünə yeni bir həyat qurur. Bu nədən irəli gəlir? Qadının gücsüzlüyündən, öz ayağının üstündə dura bilməməyən. Çünki keçə ki, mən ki uşağa necə baxacağam? Amma fikirləşir ki, mən ailə qurunda kişi mənə baxacaq. Uşağım olacaq, o mənə də baxacaq, uşağına da baxacaq. Bu cür fikirləşir. Yəni əslində bu kimi halların baş verməyinin səbəbi də budur, inamsızlıq. Yəni bu yaxınlarda bir türk aktyoru belə bir müsahibə vermişdi. Orada Hülya Avşar ona sual ünvanlayır ki, yəni qadın mənə elə gəlir ki, işləməməlidir. Qadın niyə işləyir? Kişi işləsin, qazansın, qadın da yesin. Və orada bəyin çox gözəl bir cavabı olur ki, heç bir qadın gələcəyini hər hansı bir kişinin vicdanına əmanət etməməlidir. Nə qədər düşüncəli bir, həqiqətən belədir. Yəni çox yaxşı insan ola bilər, ondan söhbət getmir ki, təbii ki, güvənirsən ki, o insanın həyat yolunu birləşdirirsən, yanıla da bilərsən, yanılmaya da bilərsən, bu ayrı. Amma səhərsiz gün o insanı itirə də bilərsən. Bəli. Sən nəyə görə, sən ailə qurursan, təbii ki, evladın da olacaq. İnsan həyatı heç bir nədə şeydən sığortalanmayır. Bəli. Sığortalı deyil, insan gələcəkdə başına hansı hadisələr gələ bilər. Buna görə mənə gəlir ki, xüsusilə qadınlar təhsil almalıdır, hüquqlarını bilməlidir, öz ayaqlar. Qadın təhsil alır, ailə təhsil edir, ailə qurur, oturur evdə. Niyə? Yəni, həqiqətən də Gülmürə Məlmən də dediyi kimi, axı biz gələcəyimizə sığortalanmamışıq, başımıza nə gələcəyini bilmirik. Ona görə də əslində savadlı, xüsusilə xanımların da, gənc qızlarımızın da savadlı olmasa təhsil almağı şərtdir. Hal-hazırda isə fasiyə keçməyimiz şərtdir, keçid alırıq. Bugünkü qonaqlarımız uşaq evinin sakinləri və əməkdaşlarıdır. Artıq bir neçə dəqiqə qalıb efirimizin də yekunlaşmağına, sonda da gözəl bir rəqs parçasını görəcək, izləyəcək bizim gənc dostlarımızın. Ay, necə həvəslənir, gözlərinin içi görür rəqs deyən kimi. Sevirsə rəqs eləmək. Onlar igidlər rəqsi, hə, öz xarakterlərinə uyğun da rəqs. İgid qızlarımız da var, igid oğlanlarımız da var, elə deyilmi? Bu gələcəkdə siz nə olmaq istəyirdiniz? Soruşdum mən sizdən. Hamıdan soruşdum, sizdən soruşmadım. Siz də bayaqdan bu monitora baxırsınız. Bu monitordan çox onu görəcəksiniz. Bizi görmək istəyirsiniz, o birisi monitora baxın. Heç izləyirsiniz televizoru? Yəqin ki, bizi izləmirsiniz, çünki siz o saatlarda dərsiz olursunuz. Elə deyin. 6 bazar. Günüz, hə, 6 bazarda biz yox, efirdə deyirik. Həftən 5 gün sizlə görüşənmirik də, olsun. Biz də arada sırada sizi çağıraq bura, dəvət edək. Həm gözəl rəqslərinizi təqdim edin. Səni göstərdilər orada. Özünə baxırsan, həm rəqslərinizi təqdim edin, həm də bizim efirimizi izləmiş olun da, belə 2 saat ərzində. Bir də bu bayaqlarda qeyd elədim ki, çox müsbət bir haldır ki, həm psixoloq fəaliyyət göstərir uşaqlar evinin nəzdində. Yəqin ki, bu bütün uşaqlar evi üçün keçərli və lazım. Əslində, orta məktəblərdə də var, amma belə deyim, təhsil aldığım illərdə mən düşünsəydim ki, mənim bir psixoloqa ehtiyacı var, o psixoloqa, məktəbin psixoloqa müraciət edərdim, yəqin ki, yox. Çünki o psixoloqun da o istiqanlılığı, uşaqların lazım, daim, mütəmadi olaraq, yəni biz, yəni bu ümumiyyətcə, bizim aldığımız bəlkə də tərbiyədir, bizim öyrəşdiyimiz bir sistemdir ki, uşaqları cəzalandıraraq tərbiyələmək evdə ya da sinifdə bizim şulluq salanda müəllim nə edirdi? Keç küncə. Keçirdin küncə müəllimin ürəyinə rahatlıq gəlmirdi. Deyirdi ki, tək ayağın da qaldı. Plus bir də tək ayağını qaldırıb dayanırdı ki, sənin üçün biraz əziyyət olsun. Əslində bu həqiqətən belədir ki, daha tez təsir edir. Amma psixoloji olaraq da uşaqları mənfi təsir edir deyə mənə elə gəlir ki, istəyir orta məktəblərdə aktiv psixoloqlardan gedir söhbət. Hətta ailənin belə, hər bir ailənin belə özünün bir psixoloqu olmalıdır. Çünki fərqli insan nə qədər çoxdursa da, fərqli düşüncə də çoxdur. Hətta ona görə lazımdır. Hətta biz müəllimlərin özünə də psixoloqumuz təlimlər keçir. Yəni biz də maariflənirik. Bilmiyorum, nə qədər müəllimlərimizin nə qədər şagirdləri var. Çətindir. Çətindir hər gün o qədər uşaqla məşğul olmaq, nə isə öyrətmək. Həftə sonu bizim müzakirə saatlarımız olur. Həftə iki müzakirəsi gedir. Yəni nələr, problemlərimiz nədədir, psixoloqa müraciət edirik. Yəni hansı uşaqla necə davranmalıyıq. Plus bizim özümüzün də yəni problemlərimiz varsa, indi əsəblə bağlı olur. Biraz işimiz məlum məsələdir də, hə, başa düşülür. Ancaq sağ olsun, psixoloqumuz bizlə də məşğul olur. Uşaqlarla sırf məşğul olduğu kimi. Bir də tibbi bölümdə fəaliyyət göstərir, elə deyilmi? Gündür xəsarət almalar da ola bilər. Tibbi bölüm, tövf günü bizləndilər, bəli. Gecəli, gündüzdür. Həkim və tibb bacıları fəaliyyət göstərir məhsəmizdə ki, onlar uşaqların
mütəmadi olaraq sağlıqları ilə hər gün, demək olar ki, nəzarət altındadır uşaqlar hər gün. Ki, onlar o baxımdan xəstələnməsin, təmizliyi, sağlığı, hər bir şeyləri nəzarət altındadır. O psixoloji söhbətə gəldikdə isə sözsüz ki, bütün məsələrdə olduğu kimi bizim də psixologumuz var. Amma hər bir, biz artıq o, özümüz işləyirik deyə, o işin içindəyik deyə, sanki hər bir işçi özü ayrılıqda bir psixolog olubdur. Hər birimiz, hər bir uşağın ayrı ayrılıqda xarakterini bilirik. Hər uşaqla necə davranmaq lazımdır? Hər yaş qrupunun özünə görə psixoloji vəziyyəti var. Bəli, bəli. Hər yaş qrupunun və hər uşağın. Ta ki, bir qrupda 10 uşaq, məsələn, 5 yaşındadırsa, o 10 uşağın ayrı-ayrılıqda da öz psixologiyası var. Kimisinə sevgi ilə, kimisinə başqa bir nəsə söz verirsən onunla kimi. Hər uşağın özündə öz psixoloji cəhətləri var ki, ona uyğun biz rəftar edirik. Artıq biz özümüz də psixoloq olmuşuq, belə deyək. Siz uşaqlar arasında müəllimələrini qısqanmaq halları olur mu? Olur, sözsüz. Ən çox körpələrdə necə olur? Belə götürək, uşaqların hər biri fərdiliyi sevir. Fərdi yanaşmanı daha çox sevirlər. Fərdi diqqəti daha çox sevirlər. Müəllimənin yanına yaxınlaşır. Diqqət görmək üçün də bu. Hətta bu müəllimənin əşyası da ona toxunanda da çox, çox sevinir. Kəmə müəllimənin əşyası. Bir də olur ki, mən kiçik az yaşlı qrupda işləyirəm. Qrupa yeni az yaşlı uşaq gələndə, hansı ki ondan qabaq ki uşaq daim diqqətdə idi, az yaş olduğu üçün qucaqda olurdu daim. Növbəti az yaşda diqqət göstərəndə baxırsan ki, o digər uşaq səni qısqanır. Qısqananda baxsan ki, o bir uşağa qarşı aqressiv hərəkət eləyir. Onu tez başa salırıq ki, sən də məndən ötürü özəlsən, səni də çox sevirəm. Sadəcə bu körpədir. İndi birlikdə bununla məşğul olur. Digəri yəni, o da bütün ailələr kimi bizdə də. Biz artıq ailə halında yaşayırıq. Adaptasiya eləmək üçün o analıq rolunu bizdə tərbiyəçilər özləri edirlər. Təbii ki, təsadüf deyil ki, qadın seçilsin. Dünyanın bir hansı yerində həm qadın, həm pedaqoq, həm psixoloq, hər bir tərəfli olmalıdır ki, o uşaqlarla mükəmməl işləməyi bacarsın. İlk növbədə səbri olmalıdır və verməyə sevgi olmalıdır. Uşağa sevgi ötürməlidir ki, onu da alsın. Və təbii ki, səbir. Hər zaman onu deyilər ki, uşaqlar bizim nə dediyimizə deyil, nə etdiyimizə diqqət edirlər. Bəli. Əslində, yəqin ki, uşaqlar harcısı böyüyəndə ola bilər ki, düşünəm ki, sizdə də bu hal olur ki, baxırsın ki, uşağın bəzi xasiyyəti sizə belə çəkir. Sizdə hər hansı nəyisə görür ya da yamsılayır. Bir də müəlliməsini çox istəyən uşaqların əksəriyyətində olaraq müəlliməsini yamsılamağa başlayır. Müəllim nəyi necə edir? O yüzden deyirlər ki, tərbiyəni söyləmirlər, göstərirlər. Yəni uşaq nə ha sən bir sözü uşağa deyən belə olmaq lazımdır, belə olmaq lazımdır, onu göstərmək lazımdır. Məsələn belə qısa bir fikrimi çatdırım. Uşağı biz başa salırıq ki, tək biz yoxdur hər kəs. Hər səhər uşaq durub dişini fırçalamalıdır, bu faydalıdır, xeyirdir. Amma o valideyn özü hər səhər o diş fırçasını əlinə alıb bir ürəklə öz dişini fırçalayırsa, uşaq artıq onu görür. Yəni, deməkdənsə onu edirsən və uşaq da nəticədə sən etdiyini sənə qaytar. Ona görə, yenə deyirəm, tərbiyəni göstərirlər, demirlər, göstərmək lazımdır. Yəni, uşağı yox, özümüzü tərbiyə edək, onsuz uşaq bizə oxşuyur. Hər bir uşaq da öz müəlliminə oxşuyur. Məsələn, bizdə də elədir. Hər bir uşaq öz müəlliminin xüsusiyyətlərini götürür. Bu yaxında gün... Sizdə səfə keçində çətin olmur. Necə? Məsəl üçün, məktəbə qədər hazırlıq mərhələsinə qədər sizlə birlikdədir. Sonra keçir, məsəl üçün, Gülmürə müəlliməyə. İstərsiniz, yəni, müəlliməsindən də darıxır ola bilər, öyrəşir. Və yaxud da ifridai sinifə başlayında uşaq şikayətlənir, getmək istəmir ki, mənim müəlliməm var, mən Gülmürə müəllimənin yanında qalışırlar. Eyni bizdə də olur. Tez istəyirlər ki, tez böyüsünlər. Artıq mən böyümüşəm, qızların qrupuna keçəcəm. Onu özləri üçün belə sevinç bilirlər. Bəziləri aşağıdan balaca uşaqlar çıxanda artıq oradakı şıltaqlıqlar, artıq bunlar məktəblidirlər. Əyləncə saatları azalır, darxan vaxtları da olurdu. Görülük, böyümək heç yaxşı şey deyilmiş. O, elə hadisələr də baş verir. Amma düzdür, binanın içində, nə bax istəsələr, yenə müəllimə ilə qarşılıqlaşırlar da, görüşürlər də. Əyləncə saatlarında bərabər də olurlar, yemək saatlarında bərabər olurlar. Demək olar ki, günümüz bir keçir. Bir keçir. Biz o uşaqların həyatı bizim həyatımızdır. Günümüzün daha çox hissəsi uşaqlarla keçir. Əminəm ki, evdə övladlarınız da var, onlardan daha çox uşaqlar evin sakinləri ilə vaxt keçirir. Günümüzün əsas hissəsi bu uşaqlarla keçir. Ona görə uşaqların hər birinin həyatı ilə bir bizim həyatımızdır. Hətta olurmu ki, mən əminəm belə bir halla da rastlaşırsınız ki, misal üçün, hansısa bir uşağın heç bir problem var, evə gedirsiniz, amma yenə də diqqət orada qalır.
ya da xəstə idi, ay görsən dərmanını verdilər və sər və elədir. Kriteriyası yoxdur da. Psixoloji olaraq da çox yorulursunuz əslində. Yəni bu tərəfindən də danışaq ki, evə gedirsən istərsən orada uşaq, evdə uşaq. Hətta köpəsi də darıxırlar, istəmirlər getməyimizi hətta. Ay Allah. Amma sadəcə yatmaq saatlarından demək çox az bir müddət olur ki. Bir də diş fırçalamaqdan deyiz, bu uşaqların saçlarını misal üçün kəsim olsun, bu digər, bu kimi təbii yerinə yetirilməsi olan bərbəriniz var. Bəli, bizim məhsələ daxil öz bərbərimiz. Qızlar hiç sevmirlər ama saç kəsdirmək, maşallah olsun, hamısı saç uzundur. Hə, qoymurlar, çoxsu qoymur, istəmirik. Geçək saçlarınız var. Həm uzundur, həm sağlamdır, çünki gözəl baxılır, qulluqlu saçlar. Onu da bəli diqqət edir, çünki saç uzatmaq üçün çox məqam bir arada olmalı, həm qidalanmaq olmalı, həm saçların düzgün vasitə ilə yuyulması və s. Elə maşallah, maşallah. Çox qəşəng saçlarınız var qızlar. Hə, gözüm dəydi falan belə. Uzaq olsun. Yox, gözüm dəyməz. Maşallah demişəm, çox qəşəngdir. Bəli qızlar, indi siz danışmayacaqsınız, mən belə başa düşürəm. Sizin rəqsiniz yoxdur. Bizim kiçik yoldaşlarımız. Neçə yaş kateqoriyasındadır sondakı? Bunlar birinci məktəbli qrupdur. Birinci, dördüncü sinifə qədər olan uşaqlardır. Rəqslərdə də mi bölürsünüz siniflərə? Xeyr, əgər elə rəqslər var ki, az yaşlı ilə yuxarı yaş qrupunda səhnəyə girib rəqs eləməlidir. Elə bir rəqsimiz sintez də var idi. Sintez yaşları da sintez edirik. Yəni onlara fərq olmur. Amma təbii hər qrupun özünə aid rəqsləri də olur. Bəs ictimaiyyətin rəyi, ictimaiyyətin sizə uşaqlara münasibəti necədir? Hər hansısa sizin üçün ürəyinizcə olmayan bir məqam varmı elə efir vasitəsilə dilə gətirəsiz ki, misal üçün, bunu belə etməsəniz daha yaxşı olardı və yaxud da insanların daha həssas olmağını istədiyiniz bir mövzu, bir məqam varmı? Yavaş-yavaş efirimizi yekunlaşdıracaq. Bəyək, mən bayaq da vurguladım söhbətimizin əvvəlində. İctimaiyyətə qarşı əksinə. Yəni, yenə deyirəm, birincisi, ictimaiyyətin bizə qarşı olan münasibəti çox müsbətdir. Ona görə də biz də o bizə, bizim müəssisəmizə gələn insanları, hansı ki, gəlib uşaqlarla vaxt keçirirlər, günlərini keçirirlər, biz onlara əksinə təşəkkürümüzü bildiririk. Yəni, bu uşaqlar tək müəssisə daxili uşaqları görmürlər. O gələn qonaqlar özləri ilə də uşaqlar gətirir cəmiyyətə, uşaqlarımız adaptasiya olur. İctimaiyyətə qarşı, yəni ki, çox fikrimiz çox müsbətdir. Əksinə təşəkkürümüzü bildiririk ki, bu uşaq, hətta biz gələn tələbələr, bizə bayaq İlhamə xanım qeyd etdi, daha, tələbələr daha çox gəlir. Mən hər zaman o tələbələrə deyirəm, təşəkkür edirəm onlara ona görə ki, elə, buradan ekran başından da təşəkkür edirəm. Gəncdirlər, vaxtlarını gedib daha əyləncəli yerlərdə, daha başqa ilə də keçirə bilərlər. Onu yox, əksinə uşaqlarla keçirməyi seçirlər. Hə, bu uşaqların daxilində, bu uşaqlarla birlikdə olmağı seçirlər. Bunun üçün də təşəkkür edirəm və onları yönləndirən müəllimlər var təbii ki. Onlara da minnətdarlığımızı bildiririk bunun üçün. Biz bu ifadəni tez-tez işlədirik. İfadənin ilk kimin ağzına çıxdığında söyləyək ki, Jobertin belə bir ifadəsidir ki, uşaqlar gərək çalışmalı ki, uşaqları yaxşı örnək olaq. Yaxşı nəsihətdənsə yaxşı örnək olmaq. Daima üstündə, amma efirimizin gedişatında da qeyd elədiyim kimi çox təəssüflər olsun ki, hər zaman ailə daxilindəki o şərait, istər psixoloji cəhətdən, istər mənəvi cəhətdən uşaqlar üçün heç də ürək açan olmur. Belə halda isə hər bir insan mənsub olduğu dövlətə arxalanmalıdır, etibar etməlidir övladlarını. Çünki sağlam nəsil yetişdirə bilməyin əsas təməli də sağlam psixologiyaya sahib uşaqlar böyütməkdir. Bunun üçün dövlətimizin də kifayət qədər mənə gəlir ki, diqqət qayğısı var ki, sizə çox sağ olun ki, sizin kimi əməkdaşlar da dövlətlə birlikdə, dövlətimizlə birlikdə bu işi icra edirsiniz. Uşaqların yaxşı, işıqlı gələcəyin olmağı üçün çalışırsınız. Nazilə xanıma, özü burada olmasa da əminəm ki, bizi izləyir Nazilə xanıma və hər birinizə çox təşəkkür edirik ki, gəldiniz. Dəyərli fikirlərinizi bizimlə paylaşdınız. Çox sağ olun. Ümid edirik ki, tez-tez görüşəcəyik. Sözsüz ki, tez-tez görüşəcəyik və diləyirik ki, ümumiyyətlə dünyada gözü yaşlı uşaqların ürəyi, qəlbi yaralı, istəməsə belə evladdan ayrı qalmağa məcbur olan valideynlərin, yarım qalmış xəyalların son olduğu bir dünya diləyirik, bir gün diləyirik hər kəsə.
Ümid edirik ki, siz də vaxtınızı daha səmərəli istifadə edə bilmək üçün Raziyə müəllimənin də qeyd elədiyi kimi seçiminizi düzgün istiqamətdə yönləndirəcəksiniz. Əmin olun, hər hansısa bir kafedə əyləşib insan nə qədər yemək yer. Yəni buna belə sonra da şikayət edir ki, diyet eləmək lazımdır. Yaxşı olardı ki, bu vaxtınızı uşaqlarla birlikdə uşaqlarla əylənərək keçirəsiniz. Çünki uşaqların qəlbindəki o saf təmiz sevgi elə bir ruhdadılar ki, onlar insan uşaqlarla vaxt keçirdikcə hiss edir ki, vicdani cəhətdən də rahatlaşır, ruhu da saflaşır, qəlbində sevgi də çoxalır. Sevgi isə çoxaldıqca, paylaşıldıqca daha da çoxalır. Bunun üçün də çalışaq ki, elə bizim əziz uşaqlar evin sakinləri ilə də tez-tez görüşək, viktorinalar təşkil edək ki, inşallah burdan da sözümüz olsun. Günarə, elə nəhayət efirin sonuna doğru adını düzmü deyirəm? Günarə, inşallah sizinlə də birlikdə gözəl bir viktorina təşkil edəcəyik. Gülmürə müəllimə, sizin də müşayiətinizlə, köməkliyinizlə mən belə başa düşürüm ki, uşaqların gözəl bir rəqsini izləyəcəyik. Keçid alaq mı? Vətənpərvərlik bir ruhda gözəl bir rəqs parçasını izləyəcəyik. Sözünüz, əlavəniz varsa, Razi müəllimə. Əlavəmi yekun olaraq mən bir daha sizə dəvətiniz üçün təşəkkür edirəm və bir daha dövlətimizə, uşaqlara göstərdiyi sevgiyə, qayğıya görə dərin təşəkkürümüzü bildirir ki, hər zaman onlar uşaqların ehtiyaclarını dövlətimiz qarşılayır və əminik ki, belə də olacaq. Təşəkkür edirik. Biz təşəkkür edirik. Buyurun, meydan sizindir. İgidlər. Yeah.
Gel, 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 gel